Your Excellency President Aliyev, dear participants of ADA University Forum, it is great honor and pleasure to welcome you, Mr. President, and all participants at our university at this historic time when we can proudly say that Azerbaijan fully restored its territorial integrity and sovereignty. This remarkable achievement has been possible due to the visionary leadership of President İlham Aliyev, who did outstanding long-lasting efforts in uniting all Azerbaijani nation behind common mission. This decisive victory has ended 30 years long occupation of Karabakh. Mr. President, please allow me to congratulate you with this unique achievement and wish you great success in the redevelopment and reconstruction efforts in Karabakh. The task ahead of us is gigantic. Alongside with infrastructure projects, the most important goal is the smooth return and resettlement of Azerbaijani IDPs. Close to 1 million ethnic Azerbaijanis were victims of the occupation, with their homes being looted and ruined. At the request of the government, in the past 3 years, ADA University researchers have been meeting with IDP families and conducting various surveys in order to better understand their needs and priorities. Big majority of the respondents have expressed great desire to return back to their native towns and villages. Yesterday, the participants of the forum have been able to witness amazing developments which have taken place in the smart and eco-friendly village of Agali in the liberated Zengilan region. This forum, with more than 60 foreign participants from renowned think tanks and research centers, will allow us to further discuss the various social, economic, security and infrastructure aspects, siyaset, iqtisadiyyat, infrastruktur məsələləri və qayıdış məsələlərini müzakirə edəcək və beynəlxalq təcrübəni Azərbaycan kontekstində müzakirə edəcəkdir. Cənab Prezident, bugün bizimlə görüşdüyünüzə görə sizə təşəkkür edirəm və məcburi köçkünlərin qayıdış məsələlərini bizimlə müzakirə etdiyinizə görə sizə sağ olun deyilir. Burada bütün təhlilçilər bizim regionu ve daha geniş coğrafyanı müzakirə edəcəklər. Söz sizindir, zatərləri. Sabahınız xeyir, xanımlar ve cənablar. İlk olarak rektor Hafiz Paşayeva təşəkkürümü bildirirəm ki, belə bir tədbir təşkil edilir. Bu ilk dəfə deyil ki, mən ADA Universitetinin forumlarında iştirak edirəm, mən hər bir forumda iştirak etmişəm. Sonuncu dəfə mən beynəlxalq ekspertlərlə Şuşada may ayında görüşmüşəm. Və mən şadam ki, siz Azərbaycanın azad olunmuş növbəti rayonu Zəngilanda olmuşsunuz və oradakı aparılan işlərlə şəxsən tanış olmuşsunuz. Mən hesab edirəm ki, bu cür toplantılar mənim üçün də faydalıdır. Biz müxtəlif mühüm məsələləri müzakirə edirik. Mən də verilən suallar nəticəsində ekspert cəmiyyəsində olan ab-havanı anlayıram. Regionda vəziyyətimiz dəyişir. Böyük dərəcədə bu dəyişikliklərin təşəbbüskarı Azərbaycandır və bu təbiidir. Biz suverenliyimizi beynəlxalq səviyyədə tanınmış ərazimiz üzərində bərpa etməli idik. Biz bunu dinç yolla, sülh yolu ilə etmək istəyirdik. Eyni dərəcədə Ermənistanla olan münaqişəmizi də 30 il ərzində biz dinç yolla həll etməyə çalışırdıq. Təəssüflər olsun ki, bu mümkün olmamışdır. Biz bunu əvvəlki görüşlərimizdə geniş müzakirə etmişik. May ayında sonuncu görüşümüzdən sonra, əlbəttə ki, iştirakçılarınız
fərqlənə bilər. Ancaq sizin çoxunuz Şuşa şəhərində olmuşsunuz. O gündən bugünə vəziyyət dəyişib. Biz ümid edirdik ki, Ermənistan rəhbərliyini biz inandıra bilərik ki, beynəlxalq öhdəliklərinə əməl etsin. Xüsusilə də mən Rusiya prezidenti və Ermənistan baş naziri tərəfindən 10 noyabr bəyanatını imzaladığımızdan sonra biz ümid edirdik ki, onlar öz imzasına hörmətlə yanaşacaqlar və mühüm addımlar atacaqlar ki, bu uzun müddətli münaqişəyə tam son qoyulsun. Digər sözlə, onlar öz qoşunlarını Qarabağdan tam şəkildə çıxartmalıydılar. Onlar bunu etmədilər müxtəlif səbəblərdən və biz suverenliyimizi 2 il yarım bundan öncə bərpa edəndə biz o zaman gördük ki, Qarabağda böyük həcmdə çox saylı erməni hərbi kontingenti var və onlar heç bir beynəlxalq hüquq prinsiplərinə məhəl qoymurdular. Onların sayı 15 minə yaxınlaşırdı və 3 il ərzində biz çox səbirli idik, ümid edirdik ki, nəhayət ki, bu məsələ öz həllini tapacaqdır. Biz dərk edirdik ki, bu anormal vəziyyətdir və ikinci Qarabağ müharibəsi bitəndən sonra bizim mövqeyimiz aydın idi. Qarabağda yaşayan insanların 2 variantı var, 2 seçimi var. Onlar Azərbaycan vətəndaşları olurlar və bütün onların bütün hüquqi və təhlükəsizlik çərçivələr onlar üçün yaradılır və ya yaşayış üçün digər yer seçməlidirlər. Bunun başqa bir yolu yox idi. Onlar yaşayış icazəsi və ya iş icazəsi almalıydılar. Çünki onlar həmin ölkənin vətəndaşları deyil. Bu seçimlər masa üzərində idi və bizim çağırışlarımız və bəyanatlarımıza düzgün qiymət verilmədi. May ayında Şuşadakı görüşümüzdən sonra mən Laçına qayıtmış sakinlərlə görüşümdə məsələyə münasibətimi bildirdim və qeyd etdim ki, bu məsələyə normal, məsələnin normal həlli yolu var və mən o zaman dedim, separatçıların liderləri təslim olsunlar, onlara qarşı amnistiya tətbiq edilə bilər. Təəssüf olsun ki, yenə də mənim sözlərimə düzgün qiymət verilmədi. Bugün separatçıların rəhbərləri Azərbaycandadırlar. Onlar bura gəlmək istəyirdilər və bizi hədələyirdilər ki, tank üzərində gələcəklər Azərbaycana, Bakıya. Bugün isə Azərbaycanda mühakimə olunmalı və bizim ədliyyə sisteminin yekun qərarını gözləyirlər. Biz ümid edirdik ki, biz Qarabağ ermənilər nümayəndələri ilə təmaslar qura biləcəyik, lakin təəssüflər olsun ki, orada hakimiyyəti bir növ inhisarçılığa götürmüş insanlar buna imkan vermədi. Bundan əlavə, sentyabr ayında 2 hadisə baş verdi ki, bu bizim üçün qırmızı xəttin keçməsi demək idi. Birincisi, Ermənistan baş nazirinin dırnaqarası Dağlıq Qarabağ Respublikasının müstəqilliyi münasibəti ilə təbriki, bu tamamilə Ermənistan baş nazirinin dediyi və imzaladığı sənədlə ziddiyyət təşkil edirdi. Çünki ötən ilin oktyabrında
Ermənistan və onun baş naziri rəsmi olaraq Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanımışdır. Və bundan sonra çoxsaylı bəyanatlardan, eyni ruhda olan çoxsaylı bəyanatlardan sonra separatçılara təbrik məktubunun göndərilməsi tamamilə qəbul edilməz idi bizim üçün və çox ziddiyyətli bir hərəkət idi. Sonuncu qırmızı xətt əlbəttə ki, dırnaqarası, prezidentin dırnaqarası seçkiləri idi. Dırnaqarası da Allah Qarabağ Respublikasında. Bu da violation of bütün bizim 2-ci Qarabağ müharibəsindən sonra şifahi razılıqlarımıza zidd idi və o demək idi ki, heç nə dəyişilməyəcək. Yəni, antiterror əməliyyatı, bir gündən az belə sürən antiterror əməliyyatı nəticəsində biz suverenliyimizi tam bərpa etdik. Əməliyyat başlanan kimi yeri gəlmişkən əməliyyat nəticəsində mülki infrastruktura və dinç əhali arasında heç bir itkilər olmamışdır. Biz dərhal bəyan etdik ki, erməni qoşunları silahı yerə qoydu, qoyan kimi biz əməliyyatı dayandıracaq və onlara çıxmağa imkan verəcək. Yəni, əməliyyat 24 saatdan az sürdü və onlar təslim olan kimi əməliyyata son qoyuldu. Bu, sonuncu görüşümüzdən sonra baş verən ən mühüm hadisələrdir. Bugün isə biz artıq bir neçə beynəlxalq çağırışla üzləşirik. Təəssüf olsun ki, bizim tərəfdaş hesab etdiyimiz bəzi ölkələrlə müəyyən anlaşılmazlıq yaşayırıq. Biz öz mövqeyimizi onlara çatdırırıq və bütün ölkələrə qarşı beynəlxalq hüquq normalarının şamil edilməsinin vacibliyini qeyd edirik. Bu, selektiv olmamalıdır. Azərbaycanın bütün hərəkətləri BMT nizamnaməsinin 51-ci maddəsinə uyğun olaraq özünü müdafiə hüququndan istifadə etməklə həll edib və bu, Azərbaycanın suveren hüququydu ki, öz ərazisinə tam şəkildə nəzarət həyata keçsin, hər bir ölkə olduğu kimi. Dünən bilirəm ki, siz Zəngilanda olmuşsunuz, mənim azad olunmuş ərazilərdə nümayəndələrim sizə ətraflı məlumat veriblər bərpa işlərlə bağlı, bununla vaxtınızı almaq istəmirəm, əlbəttə ki, sual olsa mən bu suala cavab verəcəm, ancaq mən son 3 il ərzində bütün ətraflı danışsam, sizin vaxtınızı almağa çox vaxt alaram. Ona görə burada dayandırım öz nitqimi və müzakirələr başlaya bilərik. Cənab Prezident, sizin icazənizlə biz interaktiv müzakirəni sessiya çərçivəsində başlayırıq və mən hörmətli iştirakçılara müraciət edəcəm ki, onlar öz suallarını verməzdən öncə özlərini təqdim etsinlər. Biz indi səfir Matthew Bryzer-lə başlayırıq. Çox sağ olun, cənab prezident Matthew Bryzer, Jamestown Foundation. Bilirəm, mən bərpa olunan işlər haqqında danışa bilərəm. Lakin biz bilirəm ki, bununla bağlı strateji planlaşma gelir, burada hər tərəfli əlaqələndirmə gedir, minaların təmizlənməsi baş verir, insanlar qayıdır və elə cənab rektor da bunu xatırlatdı, yəni elə bizim həyat tərzimiz də elə belə olmalı idi. Yəni, bu tamamilə dağıdılmış ərazilərdir və bu yenidən qurulan ərazilərdir. Bu, inanılmaz bir şeydir. Buna görə təşəkkür edirik. Lakin mənim sualım var və şərhim var. Şəxsən əldə etdiyim münaqişələrə üzrə təcrübəyə əsaslanaraq söyləyə bilərəm ki, Azərbaycanın məhz mövqeyinə gəldikdə, əlbəttə ki, siz suverenliyi, Azərbaycanın ərazi bütövlüyünü bərpa etməliydiniz və Azərbaycanın məcburi köçkünləri öz yerlərinə qayıdacaqdır və həmçinin sizin mövqeyiniz də həmçinin ondan ibarət edir ki, məhz erməni əhalisi də qayıtsın, həmin yerlərdə yaşasın və siz bunu müharibə zamanı da söyləmişdiniz. Baş nazir
Paşinyan bunu həqiqətən anlayırdır mı? Və əlbəttə ki, öz tərəfini buna inandırmağa çalışırdır mı? İlk öncə sizin planlarımız və yenidən qurma ilə bağlı söylədiyiniz sözlərə görə təşəkkürümü bildirmək istəyirəm və biz də çalışırıq əlimizdən gələnə edək ki, məcburi köçkünlər üçün maksimal həyat şəraitləri yaradılsın. Onlar buna layiqdirlər, 30 ildən artıq əziyyət çəkiblər. Burada nəinki yerinə yeksan olunubdur onların torpaqları, lakin onlar həmçinin psixoloji sarsıntı keçiriblər və onlar bu vaxtı gözləyirdilər ki, nə vaxt qayıda bilərlər. İndi isə onların qayıtdıqdan sonra biz əlimizdən gələn edirik ki, bu prosesləri sürətləndirək. Biz burada təhlükələr haqqında danışdıq, minaların təhlükəsi haqqında danışdıq və əlbəttə ki, hər bir şeyi biz lazımi dərəcədə etməliyik ki, biz istəyirik ki, proses mümkün qədər tez geçsin, lakin biz belə anlayırıq ki, bunu ən yaxşı memarlıq təcrübəsinə əsaslanaraq, ən yaxşı texnologiyalardan irəli gələrək, yaşıl texnologiyaları tətbiq etməklə və həmçinin ən yaxşı şəraitləri yaratmaqla buna nail olmalıyıq. Və təbii ki, bunu etsək, bu əslində yeni yanaşmanın nümayiş etdirilməsi olacaqdır. Şəhər salma sahəsində yeni təcrübə olacaqdır ki, və bu da bir çox digər ölkələr üçün faydalı ola bilər və bir çox şəhərlər üçün o şəhərlər ki, hansılar ki, eyni bir məsələlərlə üzləşir, faydalı ola bilərdi. Və biz xüsusən də keçmiş məcburi köçkünlər üçün onlara layiqli iş yerləri təmin edə bilərik, şəraitlər yarada bilərik ki, yeri gəlmişkən söyləyim ki, məşğulluq həmin sahələrdə məhz vacib bir məsələdir. Bir halda ki, biz qayıdış prosesini planlaşdırırıqsa və qayıtmış insanların əksər hissəsi artıq bu iş yerlərinə malikdir. Bu, onu göstərir ki, tətbiq edilmiş yanaşma tamamilə əhatəlidir. Sizin sualınıza gəldikdə onu söyləmək istərdim ki, 2-ci Qarabağ müharibəsindən sonrakı illər ərzində biz ictimaiyyət qarşısında qeyd etdik ki, Qarabağ ermənilərini öz vətəndaşlarımızı hesab edirik. Və bu, hər hansı bir separatçı liderlər tərəfindən bir manipulyasiya predmetinə çevrildi. Biz isə onlara elə bir şərait verməyə hazır olduğumuzu bildirdik ki, onlar həmin o sahədə qalıb yaşaya bilərdilər. Və bu, tamamilə artıq söylədiyim kimi, beynəlxalq hüquqa tam uyğun idi və təbii ki, və onlar bu qaydalara uyğun olaraq Azərbaycan vətəndaşlığı üçün müraciət edə bilərdilər. Və o ki, qaldı onların təhlükəsliyə, onların hüquqlarına gəldikdə, bu məsələlər də öz çözümünü tapmışdır və bu təhlükəsizlik də Azərbaycanın konstitusiyasına və Azərbaycanın beynəlxalq təşkilatlar qarşısında götürdüyü öhdəliklərə uyğun olaraq təmin edilməli idi. Və təbii ki, biz həmçinin ictimaiyyət qarşısında açıqladıq ki, biz bu şəraitləri onlara yarada bilərik ki. Burada bu proses uzun müddət çəkdi. Daha sonra isə biz belə başa düşdük ki, bizim ilə Qarabağ erməniləri arasında bir maniyə var və bu maniyə bilmirəm, ya erməni hökuməti, yaxudsa yerli separatçılar tərəfindən yaradıldı. Sonra isə belə bir qərar qəbul oldu ki, söhbətlər başlansın və mən xüsusi, prezidentin xüsusi nümayəndəsini təyin etdim. O, bizim parlamentin üzvlərindən biri idi ki, onlar erməni icmasının nümayəndələri ilə söhbətlərə başlasınlar. Və hətta biz razılaşdıq ki, birinci görüş Xocalıda həmin vaxt baş tutsun. O vaxtda o hələ də işğal altındaydı. Və bu da Rus sülhməlamların məhz yerləşdiyi yerdə baş tutdu. Bu birinci görüş idi və biz təkliflə çıxış etdik ki, onlar qalsınlar və inteqrasiya olunsunlar. Və inteqrasiyaya gəldikdə mən bunu dəfələrlə də qeyd etmişdim. Bunu əfsuslar olsun ki, bəzilər, həm separatçılar, həm erməni hökuməti buna ironiya ilə yanaşırdı və bununla bağlı onlar
Elbette ki hemşinin bu, onlar bunu başka cür yozdular. Sanki bu saklanılma bir yeridir. Daha sonra ise ikinci görüş Yevlax şehrinde təşkil olundu ve bu şehir Qarabağ'a çok yakındır. Bir saatten az vaxt maşından gedə bilərsiniz ve bu görüş baş tuttu ve Qarabağ ermənileri onlar gelmedi. İki dəfə en azı biz ictimaiyyət karşısında bəyanat verdik ki, biz onları dəvət edirik. Onlar gelmediler. Onlar hətta bizimle danışmaq istəmirdilər. Təmasdan da çəkindilər. Ve sonra isə biz belə qərara gəldik ki, müxtəlif kanallardan istifadə edik ve biz bunu İctimaiyyət karşısında dedik, bizim inteqrasiyayla bağlı təklimiz var ve bu da çap edilmiştir ve siz bununla yəqin ki tanışsınız. Biz həmçinin elektron portal yaratdıq ki, həmin portalda herkes qeydiyyatdan keçerek, məhz kim Azərbaycan vətəndaşını qəbul etmək istəyirsə, orada özünü qeydiyyatdan keçirə bilərdi. Və əlbəttə ki, biz bunu təklif etdik. Təbii ki, bu da növbəti bir məsləhətləşmələrin bir mövzusu idi. Lakin bizim təklif etdiyimiz, hesab edirəm ki, tam qəbul edən idi. Və bu da ən yaxşı təcrübəyə, məhz o cümlədən Milli Azıqlar və Avropanın məhz Milli Azıqların dilləri ilə bağlı konvensiyanın və digər müddəalara uyğun idi, onların dillə bağlı olan hüquqları, onların dini hüquqları, mədəni hüquqları, bələdiyyə hüquqları var idi. Onlar öz bələdiyyə seçkiləri ilə öz nümayəndələrini seçə bilərdi. Biz hətta onlara bir mesaj göndərdi ki, 2024-cü ildə hətta biz bələdiyyə seçkilərini keçirə bilərdik ki, onlar isə səs verməklə öz bələdiyyələrə rəhbərlik edəcək öz nümayəndələrini seçə bilərdik. Biz bundan artıq nə edə bilərdik? Bu maksimum həddə olan bir təklif idi və hər bir şey şəffaf idi və bu təklif bizim tərəfimizdən o dairələrə göndərildi ki, o dairələr vasitəçi olmaq istəyirdi. Bu da Brüssel, Avropa İttifaqı və Vaşinqtona da göndərildi. Və biz bunu tamamilə şəffaf şəkildə həyata keçirdik. Bilirsiniz, onlar yalnız 20 sentyabrdan sonra görüşməyə razılıq verdi. Sentyabrın 20-sindən sonra nə vaxt ki, biz artıq gücü tətbiq etmək fikrinə gəlmişdiksə ki, biz suverenliyimizi bərpa edək. Onların nümayəndəsi Yevlaxa gəldi. Bir dəfə yox, iki dəfə gəldi. Və indi sual verilir. Nəyə görə əvvəllər gəlmirdi? Əgər əvvəllər gəlsəydilər, onda antiterror əməliyyatına ehtiyac qalmazdı. Və bu tarix, bu yaxın tarixdir. İndi isə nə gedir? Bütün bu təkliflər masa üzərindədir. Bizim elektron portal işləyir. Biz artıq bir neçə Qarabağ ermənilərdən müraciət almışıq. Bəziləri qalmaq istəyirlər, orada yaşayırlar və biz Dövlət Miqrasiya Xidməti və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən nümayəndələri ayırmışıq ki, onlar müvafiq məhz rahatlıq və yaxud isə şərait yaratsınlar. Çünki indi hal-hazırda o elə bir sahədir ki, orada sosial xidmətlər, agentlər var, onlar ərzaqla təmin olunmalıdır, onlarda istilik təmin edilməlidir və digər yaşayış üçün şəraitlər təmin edilməlidir. Mən demirəm ki, onların çoxları qaldılar, lakin o ki, ermənilər hansılar ki, qalmaq qərarı verdilərsə, onlar artıq həmin bu şəraitdən yararlanırlar. Növbəti çıxış edən cənab Glenn Hovardır. Teşekkür ederim burada olmağıma çok şadam. Zəngilan'a səfər etmək imkanına göre teşekkür ederim. Orada biz bərpa işlerinden tanış oldu. Sizin oradaki nümayəndələriniz də səlis İngilizce danışır ve
kısa PowerPoint vasitəsilə bizə təqdimat etdilər. Azərbaycanda olmağımdan şadam. Burada çoxlu dost və həmkarlarım var. Mənim sualım belədir. Türk dövlətləri təşkilatının gələcəyi ilə bağlı sizin baxışınız nədən ibarətdir? Türk dövlətləri təşkilatının zirvə toplantısında Astana'da siz qeyd etdiniz ki, müdafiə və müdafiə sənayesi sahəsində əməkdaşlıq gücləndirilməlidir. Mənim sualım ondan ibarətdir ki, Türk dövlətləri əməkdaşlıq təşkilatı Türk dövlətlərinin bir növ NATO'suna çevrilə bilərmi? Və bu təşkilatın gələcəyi ilə bağlı baxışınız nədən ibarətdir? Çox sağ olun ki, mənim bəyanatımı istinad edirsiniz. Mən o zaman bildirdim ki, hazır ki, geosiyasi reallığı nəzərə alsaq və siz mənim bəyanatlarımı oxusanız, mən humanitar əməkdaşlıq haqqında danışırdım, əvvəlki çıxışlarımda mədəniyyət və mədəni irsimiz, tarixi, dil, oxşarlığı və ümumi köklərimiz haqqında danışırdım. Bu dəfə isə mən bu haqda ona görə danışdım ki, bugün dünyadakı vəziyyət proqnozlaşdırıla bilən deyil. Azərbaycanda bugün və bir çox ölkələr deyə bilməz ki, geosiyasi qarşı durma, Rusiya və Qərb arasında olan qarşı durmanın nəticəsi necə olacaqdır? Və Qafqaz regionundakı olan vəziyyəti nəzər almaqla, Mərkəzi Asiya ölkələrinin sərhədlərində olan vəziyyət, xüsusilə də Əfqanistanla bağlı məsələ, təhlükəsizlik məsələsi, başlıca prioritet olmalıdır. Bizim üçün son 20-25 il ərzində münaqişə səbəbindən təhlükəsizlik məsələsi başlıca prioritet idi. Çünki biz bilirdik ki, bu münaqişə sülh yolu ilə həll edilməsə, biz bunu güc yolu ilə həll edəcəyik. Biz ordumuzu gücləndirirdik, təhlükəsizlik infrastrukturunu inkişaf edirdik və çoxsaylı təlimlər keçirirdik hərbiçilərimiz üçün. Və biz sübut etdik ki, bu çox düzgün siyasət idi. O olmasaydı, bugün biz mənasız danışıqlar aparacaqdır. Hələ də Ermənistanla, ona görə də mənim mesajım ondan ibarət idi ki, bizim böyük potensialımız var. Geniş coğrafiyamız var, nəhəng enerji ehtiyatlarımız var. O ehtiyatlar ki, bugün təhlükəsizliyimizi təmin edir heç vaxt olmadığı qədər. Və bu, bizim müstəqilliyimizin təməlində dayanır. Bizim geniş coğrafiyamız var. Avropadan Asiyaya və Şərqi Asiyaya qədər uzanan coğrafiyadır. Bugün müəyyən nəqliyyat infrastrukturumuz var ki, biz ondan artıq istifadə edirik. Bizim şərq-qərb dəhlizi boyu çox dost mühitimiz var və nədən biz səylərimizi səfərbər etməyək? Bugün NATO-ya bənzər təsisatın yaradılması haqqında hələ də danışmağı tezdir. Çünki bununla bağlı bir konsensus olmalıdır ki, biz birgə təhlükəsizliyimizi necə təmin edəcəyik? Bunun üçün bütün ölkələrin razılığı lazımdır. Mən sadəcə Azərbaycanın mövqeyini ifadə etdim və bununla bağlı əlavə fikirlərim varmı? Bəli, mən hesab edirəm ki, biz müdafiə sənayesi sahəsində əməkdaşlıq etməliyik, birgə istehsal haqqında düşünməliyik, birgə təlimlər keçirməliyik, sərhədlərimizin birgə müdafiəsi baxımından da səylər göstərməliyik, çünki bu milli təhlükəsizlik baxımından və sabitlik baxımından ölkələr üçün başlıca məsələdir. Mən Türk Dövlətləri Təşkilatını nəzərə tuturam və əlbəttə ki,
bir növ yol xəritəsi hazırlamalıyıq buna nail olmaq üçün. Məncə, praktiki baxımdan bu olduqca faydalı ola bilərdi və ölkələr öz tövbələrini verə bilərlər bu birgə amalnaminə. Əlbəttə ki, bu sadəcə ilkin mərhələdəyik, ancaq sonuncu zirvə toplantısında həmkarlarıma olan mesajım idi və bugün artıq məsləhətləşmələr aparılır və baxaq görə nəticəcimiz nə olacaqdır. Bu, Azərbaycanın mövqeyidir. Azərbaycanın mövqeyi təkcə biz öz təcrübəmizdən irəli gələrək bunu demirik. Bugün regionda və dünyada vəziyyətin proqnozlaşdırıla bilməməsi üçün Denis Somut, Links Avropa təşkilatının rəhbəri, mən Hollandiyadanam. Cənab Prezident, biz Qarabağ müharibəsini də zəfər çalan lider kimi sizi xatırlayacaq. Bu da sizin prezidentliyinin əhəmiyyətli nailiyyətidir. Cənab Prezident, siz ölkənizə və Qafqaza sülh gətirən lider kimi yadda qalmaq istəyirsinizmi və bunun üçün nələr edirsiniz? Siz bu haqda çox danışmışsınız, bilirəm ki, Ermənistanla sülh sazişinin imzalanmasına hazırsınız. Ancaq artıq bir neçə ildir ki, buna nail olunmur. Sizcə bu sülh sazişinin imzalanmasının gecikməsi ilə hansı risklər yaranır və müəyyən dairələr Ermənistan və Azərbaycanı sülh sazişinə nail olmaqdan yayındıra bilərmi və bu məsələnin yekunlaşdırmasında hansı çətinlik görürsünüz? Müsahibələrimin birində mən qeyd etdim ki, mənim siyasi həyatım və fəaliyyətimin başlıca missiyasıdır və mən fəxr hissi ilə deyə bilərəm ki, mən buna nail olmuşam. Mən tarixdə necə qalacağım? Mən bu haqda heç düşünməyə vaxtım belə yoxdur. Hətta mən bu haqda düşünsəm də, mən buna təsir etmək imkanım yoxdur. Sülhə gəldikdə biz regiona sülh gətirmişik artıq. Biz onu müharibə yolu ilə etmişik. Məncə, bunu daha geniş diqqət yetirilməlidir. Yəni, bu təkcə Qafqazla bağlı deyil. Sülhə hərbi yolla necə nail olmaq? Biz bunu nümayiş etdirdik. İşğal dövründə mən Minsk qrupun həm sədrləri o üç ölkədən vahid mövqe eşidirdim ki, bu münaqişənin hərbi yolu yoxdur. Və biz sübut etdik ki, hər bir üç ölkə yanılırdı. Dövlətçilik tarixlərinə, beynəlxalq təcrübələrinə baxmayaraq və onların BMT Təhlükəsizlik Şurasının üzvləri olmasına baxmayaraq, onlar yanılırdılar. Bu, yanlış qiymətləndirmə idi və ya Azərbaycana müəyyən bir mesaj idi ki, siz buna müvəffəq olmayacaqsınız ki, hərbi yola əl atsanız. Lakin biz bunu sübut etdik ki, bu münaqişənin hərbi yolu var. Bu münaqişə 3 il bundan öncə həll edildi. Həmin vaxt işğal olmuş ərazilərin əksər hissəsini azad etdik və bizim suverenliyimizin bərpası elə bu vaxt məsələsi idi. Və aydın idi ki, həmin vaxta aid olan coğrafi vəziyyətə gəldikdə, dırnaq arası Dağlıq Qarabağ Respublikası, bu hətta Ermənistan tərəfindən tanınmamış bir qurum, onun ümumiyyətlə müstəqil, yalancı dövlət olaraq qalmaq şansı yox idi. Onların iki çıxış yolu vardı. Ya Azərbaycanın qalan hissəsi ilə inteqrasiya olmaq və yaxud tarixə getmək. Və həmin vaxtı mən bunu aydın şəkildə görürdüm və səbəblərdən biri
ondan ibarət ki, biz tələsmirdik ki, bəli, bununla bağlı hələ 5 illik vaxt idi və biz istədiyimizə nail olduq. Antiterror əməliyyatı planlaşdırılmamışdı bizim tərəfimizdən və ən azı 20-ci ilin noyabrında belə bir şey yox idi. Mən bunu çox aydın şəkildə deyə bilərəm. Beləliklə, əslində, bu müharibənin hərbin sülhə aparması belə bir şəraiti, bu, mənim fikrimcə bu tam aydındır və siz burada sülh sazişini qeyd etdiniz, xüsusi olaraq bunu qeyd etdiniz və mənə gəlir bu beynəlxalq ekspertlər tərəfindən də həmçinin lazımi şəkildə araşdırılmalıdır. 30 ildən artıq işğal, məhz öz ərazisinin tamamilə dağıdılması, etnik təmizləmə və əziyyətləri görən bir ölkə məhz beynəlxalq vasitəçilərə yox, biz öz tərəfimizdən məhz biz sülh əlini uzatdıq Ermənistana və yadımdadır o vaxtları keçmiş ATƏT-in Minsk qrupu gəlirdilər, gedirdilər, onlar da heç özləri bilmirdi onlar nə edir, çünki onların işi artıq onların işinə ehtiyac qalmamışdır. Çünki Azərbaycan belə adlanan Madrid prinsiplərinin əsas hissəsini artıq yerinə yetirmişdir və onlar bilmirdilər nə etsinlər. Bu, yenə də Azərbaycan tərəfindən bəyan edildi ki, bizə sülh müqabiləsi lazımdır. Çünki bizim məhz delimitasiyayla bağlı komissiya lazımdır. Bunu Ermənistan, Brüssel, Vaşinqton, Paris və Moskva demədi. Bunu biz dedik və proses də məhz belə başladı. Sonra biz gördük ki, heç bir şey baş vermir. Belə bir qərara gəldik ki, biz onda sülh müqabiləsinin prinsiplərini tərtib etməliyik və biz bunları etdik və onları Ermənistana göndərdik və yenə də sükut oldu. Və biz bunu ictimaiyyət qarşısında qeyd etdik və 5 məlum prinsip açıqlandı. İndi görünür ki, Ermənistan artıq bunları qəbul etməyə yaxındır və onlar bunu baza kimi götürə bilərlər. Əgər bunu bir neçə il əvvəl etsəydilər, əlbəttə ki, antiterror əməliyyatına ehtiyac qalmazdır. Bu tarixdir və bunu onu göstərir ki, Azərbaycan məhz sülhü təşviq edən tərəf idi, Ermənistan deyil. Və ən son misala gəldikdə bu ayda müəyyən bir şərhlərin mübadiləsi oldu və bununla bağlı məhz orijinal, məhz Azərbaycan variantı vardı. Həm Ermənistan, həm Azərbaycan tərəfi şərhlərini verdilər, bir neçə dəfə müxtəlif yerlərdə nazirlər görüşdülər və ən sonuncu bizim göndərdiyimiz şərhimiz sentyabrda başladı və təbii ki, sülh müqaviləsinə gəldikdə biz belə böyük bir sənəd deyil, maksimum 6-7 səhifədən ibarətdir və çox az sayda maddə vardı və Ermənistana 70 gün tələb olunurdu ki, bizə cavab versin və onlar yalnız Azərbaycanın Xarici İşlər Naziri bunu aydın şəkildə bəyan etdikdən sonra etdilər. O söylədi ki, 2 ay çəkir və nəyə görə siz cavab vermirsiniz? Bu, əslində, bir daha onu göstərdi ki, prosesi yubadan məhz Ermənistandır, Azərbaycan deyil. Nəyə görə onlar bunu etdilər? Bəlkə də səhv qərar və yaxud onların hər hansı bir bəzi Avropa paytaxtlarında onların yeni dostları var, bəlkə bilmirəm. Lakin məndə şübhə var, bəlkə onlar bunu belə bir məsləhət verdilər ki, yalnız sentyabr ayında biz təklif edik, yalnız noyabrın 21-də biz bunları aldıq və indi isə nazirlik həmin şərhləri qiymətləndirir və yenidən geriyə göndərəcək və bununla məhz artıq Xarici İşlər Nazirlərinin görüşləri müvafiq olacaqdır. Təbii ki, biz əvvəlcə görürdük ki, konsensusa yaxınlıq yoxdur və bir sıra mühüm məsələlər
var idi ki, Ermənistan onun üzərində məhz təkid edirdi. İndi həmin məsələlər artıq yoxdur. Onlar, o məsələlər yerdə də yoxdur və onların şərhinlərində də yoxdur. Və mən bunların təfərrüatlarına keçmək istəmirəm, çünki siz də anlayırsınız ki, bu məxfi sənəddir. Lakin əgər biz bura keçmişə baxsaq, Azərbaycan məhz təşəbbüskar ölkə idi, öz iradəsini göstərdi və əminəm ki, razılığa gəlmək üçün çox vaxt tələb olunmayacaq. Lakin bir məsələni qeyd edim. Sülh müqaviləsi əslində tam şəkildə sülhü tam əks etdirmir. Çünki bir çox ölkələr var ki, onların arasında sülh müqaviləsi olubdur, o pozulubdur. Və yaxudsa Sovet İttifaqı ilə, indiki Rusiya ilə Yaponiya arasında sülh müqaviləsi yoxdur. Lakin eyni zamanda bu ölkələrə gəldikdə Rusiya-Ukrayna müharibəsi əvvəlində, ümumiyyətlə ondan əvvəl onlar sıx biznes tərəfdaşları idi, onlar bir-birinə dost ölkələrdi. Bu, Sovet İttifaqı ilə Yaponiya arasındakı olan münasibətlərdir ki, yəni sülh müqaviləsi normal təmaslara bir maniyə deyildi. Yəni, mən bu tarixi məsələyə toxunmaq istəməzdim, amma ki, bu da bir variantdır. Çünki əgər sülh müqaviləsinə gəldikdə, biz onun formal tərəfi bizi narahat etməli deyil. İndi hal-hazırda bizə, Azərbaycana nə lazımdır? Bizə qəti şəkildə qarantiya lazımdır ki, hər hansı bir Ermənistanda revanşizm cəhdləri olmayacaq. Nəyə görə bu bizə lazımdır? Çünki biz bilirik Ermənistanda nə baş verir və həmçinin bilirik ki, Ermənistanda, Ermənistanın bəzi Avropa paytaxtlarında çox pis müşavirləri var və bunu, yəqin ki, siz anlayırsınız bu nə deməkdir. Və bu bir növ bir təkan olacaq. Bu vaxta qədər bu təxribat xarakterli məsləhətlər idi. Lakin istəmirik ki, bu onları o yoldan çəkindirsin. Yəni, biz istərdik ki, iki ölkə arasındakı da ümumiyyətlə müharibə olmasın, bununla bağlı qarantiya olsun və o ki, qaldı onlar söyləyirlər Azərbaycan ərazi bütövlüyü ilə bağlı verdikləri bəyanat onların sözünün əsl mənasında davranışında olsun və onlar keçmişdə qalmış dırnaq arası Dağlı Qarabağ Respublikasını yaddan çıxarsınlar və delimitasiya, sərhədlərin delimitasiyasına başlasınlar. Məhz sülh bunu deməkdir. Çünki əlbəttə ki, kağızda bu imzalana bilər, bu vacibdir. Lakin bizim üçün daha əhəmiyyətlidir ki, xüsusən də indi məhz 30 il ərzində Ermənistanın, hətta bizim torpağımızın 1 kvadrat santimetrini belə azad etmək, oradan çıxmaq, çıxmaqdan imtina etməsini nəzərə alaraq, lakin biz dərdik ki, bu indi belə olmasın və Paşinyan bunu dedi ki, Azərbaycanın ərazi bütövlüyünə Qarabağ da daxildir. Amma Xankəndidə 2019-cu ildə o nə söyləmişdir? Onların məhz müdafiə naziri söyləyirdi ki, yeni ərazilər üçün yeni müharibə olacaq. Beləliklə, o da həmçinin 2019-cu ildə Azərbaycanların ünvanına söylənən bir təhlükəli, bir təhlükə idi, hədə idi. Təbii ki, bu məhz onu söylədi. İndi isə o söyləyir ki, Qarabağ Azərbaycandır. Bu, müharibəyə görə bunu belə söyləyir. Bu, onunla bağlı deyil ki, o öz ideologiyasını dəyişibdir. İdeologiya yenə də eynidir. Onlar yenə də həmin ideologiyadan yaşayırlar. Onlar Ermənistan hökuməti ilə müxalifət arasındakı olan fərq sırf onunla anlayır ki, onlar bilirlər ki, əgər onlar yenə də bizim torpaqlarımıza göz diksələr, biz onları əzəcəyik ki, bu heç də ona baxmır ki, kim kimə nə deyir və bəzi gözəl paytaxtlardan, Avropa paytaxtlarından nə onlara söylərsə, bundan asılı olmayaraq bu baş tutacaqdır. Və müxalifət isə Paşinyanı istəyir devirsin, onlar istəyirlər ki, bu baş versin, onlar istəyirlər ki, o bu səhvə yol versin və daha sonra isə onlar istəyirlər ki, özləri hakimiyyətə gəlsin. Ona görə bizə qarantiyalar lazımdır. Elə bir qarantiya olmalıdır ki, biz həmin qarantiya çərçivəsində
istədiyimizi görə bilək. Və ən yaxşı, əgər belə demək olarsa, bu Qafqazdakı sülh üçün ən yaxşı meyyar ola bilər. Yekaterina Metreveli. Teşekkür ederim, Cənab Prezident, öz fikirlərinizlə bölüşdünüz. Mən də həmkarlarım kimi bu səfəri çox yüksək qiymətləndirirəm və sizə və Azərbaycana bu gələcək inkişafla bağlı uğurlar arzu edirəm. Eyni zamanda məcburi köçkünlərin də geri qaytarılması, biz anlayırıq ki, bu çətin məsələdir. Mənim sualımı digər bir istiqamətə yönləndirmək istərdim. Azərbaycan Avropa İttifaqı üçün geosiyasi baxımdan da əhəmiyyətlidir. Avropa İttifaqı Azərbaycanın əsas ticarət tərəfdaşıdır və müxtəlif əmtələr ixrac və idxal olunur. Eyni zamanda Gürcüstan da sizin dost və tərəfdaş ölkədir. Biz bir növ tranzit ölkə rolunu oynayırıq. Biz Gürcüstan olaraq Avropa İttifaqının üzvü olmaq arzusunu ifadə etmişik və bununla bağlı müsbət siqnallar var. Azərbaycan Avropa İttifaqının tərəfdaşıdır. Gürcüstanın Avropa İttifaqı istiqamətində irəliləməsi Gürcüstan-Azərbaycan münasibətlərinə necə təsir edir və ümumiyyətlə Gürcüstanın Qafqazdakı rolunu necə qiymətləndirirsiniz? Təşəkkür edirəm Qarabağdakı işlərlə bağlı qiymətləndirmənizə görə. Siz tamamilə haqlısınız ki, Gürcüstan və Azərbaycan yaxın tərəfdaşdır və bizim tərəfdaşlığımız təkcə enerji ilə məhdudlaşmır. Bu əməkdaşlığımız özümüzü, hər iki ölkəni Avropada səfərbər olunmuş vahid komanda kimi təqdim etməyə imkan verdi. Strateji əhəmiyyətə malik komanda. Mən müntəzəm olaraq Gürcüstana səfər edirəm, sizin baş nazir Azərbaycana gəlir və hər zaman biz bu mühüm məsələləri müzakirə edirik. Gürcüstanın Avropa İttifaqı olmaq istəyini biz tamamilə anlayırıq və Gürcüstana bu işdə uğurlar arzu edirəm. Eyni zamanda Gürcü dostlarımızı təbrik edirəm bu münasibətlə ki, artıq Avropa İttifaqını ölkənizə müəyyən status şamil edibdir. Biz anlayırıq ki, bu uzun müddətli prosesdir. Biz bilirik ki, bəzi ölkələr uzun illərdir bunu gözləyir. Mən burada Türkiyəni xatırlatmaq istərdim. Türkiyəyə qarşı olan tamamilə ədalətsiz və qəbul edilməz mövqeyi nümayiş etdirilmişdir ki, Türkiyəni Avropadan uzaqlaşdırmaq cəhdləri var. Uzun illərdir bu namizəd ölkədir. Balkanlara da baxsanız, görərsiniz ki, orada ölkələr var ki, hələ də gözləyirlər və mənim anladığım qədər Avropa istiqamətində genişlənmə baxımından heç də konsensus yoxdur. İstənilən halda ölkənizə uğurlar arzu edirəm. Əminəm ki, Gürcüstan hətta Avropa İttifaqının üzvü olsa belə, heç bir dəyişiklik olmayacaq bizim münasibətlərdə, xüsusilə də enerji əməkdaşlığımızda. Bilirsiniz ki, Azərbaycanın enerji resurslarının əsas bazarı Avropadır, neft və qaz baxımından və Avropanın enerji, Avropa Komissiyası Azərbaycanı Pan-Avropa təchizatçısı adlandırmışdır və bu tamamilə doğrudur. Bir çox ölkələr artıq Azərbaycan qazını alır və daha çox ölkələr qazımızı alacaq. Biz artıq prosesdəyik ki, fiziki bağlantılar yaradırıq müəyyən Avropa ölkələri ilə ki, qazımız ora nəql edilsin, danışıqlar gedir və heç nə dəyişməyəcək, hesab edirəm, Gürcüstanın üzvlüyü ilə bağlı. Əlbəttə, Azərbaycan öz xarici siyasi konsepsiyasında Avropa İttifaqı üzvü olmağı hədəfləmir. Bu çox praqmatik yanaşmaqdır, çünki bizi heç vaxt qəbul etməyəcəklər və bunun səbəbi də bəllidir. Biz real dünyada yaşayırıq, virtual dünyada deyil.
yani sizi ora, yani Azerbaycan'ı ora kabul etmeyeceklerse, biz neden o kapını döyeyik ve eviyesini neye göre narahat edek ve eyni zamanda özümüzü niye bir növ biabır edek? Biz bunu hedeflemirik. Biz əməkdaşlığı qurmağı, əlaqələr qurmağın yolunu tapmışıq. Ancaq qeyd etməliyəm ki, cənab Borrell'in son bəyanatları çox qeyri-səmərəsizdir. Və dünən o bir bəyanat verib ki, 150 min erməni Qarabağı tərk edib. Bu tamamilə yanlış bəyanatdır. Mən təəssüf edirəm ki, bu cür təcrübəli Avropa diplomatı yalan danışır. Hətta ermənilərin özləri etiraf edirlər ki, deyirlər ki, 100 min insan Qarabağı tərk edib, 150 min deyil. Yəni, cənab Borrell bu tərzdə davam etsə, bir aydan sonra 200 min adam deyəcək. Ola bilər ki, müəyyən yuxular görür cənab Borrell. Bu tamamilə qəbul edilməzdir. Təkcə bu rəqəmlərlə bağlı manipulyasiya deyil, bu Azərbaycana qarşı ittihamlardır. Bizim etmədiyimizlə bağlı bir növ ittihamdır. Çox təəccüblüdür ki, onun bizim Xarici İşlər Nazirliyi bununla bağlı bəyan etdi. Onun öz ölkəsi separatçılıqdan əziyyət çəkirdi. Yəni, bu cür belə bir şəxs necə separatçıları müdafiə edər? Bu çox təəccüb doğurur. Sizin sualınıza bir növ geniş mənada yaxınlaşanda Gürcüstan Avropa İttifaqının üzvü olduğu təqdirdə münasibətlərimizə heç bir şey dəyişməyəcək. Əksinə, daha bir yaxın dostumuz Avropa İttifaqının üzvü olacaqdır. O ölkə ki, bizi müdafiə edəcək və biz ümid edirik ki, Gürcüstanın Avropa Parlamentinin üzvləri marifləndirəcək Avropa Parlamentinin digər üzvlərini ki, Azərbaycanla bağlı daha realist yanaşma sərgiləsinlər və mənim Avropa İttifaqı Şurasının prezidenti cənab Charles Michel-lə telefon danışıqlarının birində Avropa Parlamenti, mən dedim ki, Avropa Parlamentinin sədri xanım Ritsola bizim antiterror əməliyyatından sonra bir bəyanat verib ki, Azərbaycanla qaz müqaviləsinə xitam verilməlidir. Və mən cənab Charles Michel-ə dedim, ola bilər ki, həmin xanımın xəbər yoxdur ki, işlər necə aparılır. Bir tərəf qaz müqaviləsinə xitam verirsə, o cərimə ödəməlidir. Və biz o sualı verməliyik Avropa enerji siyasətində məsul olan şəxslərə ki, Avropa İttifaqı idir ki, Azərbaycana müraciət etdi, Rusiyadan qazın verilməsinə fasilə yarananda onlar bizə müraciət etdi və biz buna müsbət cavab verdi. Təəssüf olsun ki, bu cür populist insanlar var Avropada liderlər. Cənab Borrell, Madam Mazzola və digərləri kimi mən hər zaman açıq danışmağı xoşlayıram. Mən tamamilə bununla razı deyiləm onların yürütdüyü siyasət və Azərbaycana olan münasibəti ilə narazıyam. Bu ədalətsizdir və heç də Avropa İttifaqının maraqlarına və Avropa təsisatlarının maraqlarına uyğun deyil. Ancaq ümumilikdə Avropa Komissiyası haqqında danışanda bizim çox gözəl münasibətlərimiz var. Biz buna böyük əhəmiyyət veririk. Onlar strateji əhəmiyyət daşıyır. Bu təkcə enerji və qaz, neft sahəsini əhatə etmir. Tezliklə bu hidrogen sahəsində əməkdaşlıq edəcək. Bilirsiniz ki, Gürcüstan, Azərbaycan, Rumıniya, Macaristanı bağlayan bir layihə olacaq. Yəni, bu böyük dəyişiklik olacaq oyun qaydalarında və bu artıq icra prosesindədir. Biz texniki əsaslandırmanı yekunlaşdırırıq. Bu, bağlılıq nəqliyyat layihəsidir. Və Josep Borrell kimi insanlar xəritəyə baxmalıdır. Görsünlər ki, Azərbaycan harada yerləşir və onlar Mərkəzi Asiyada fəal olmağa çalışırlarsa və onlar görür ki, necə fəal gediş-gəliş var. Azərbaycan burada necə istisna edilə bilər?
Mərkəzi Asiya ölkələriyle əməkdaşlıq, İran veya Rusya ile əməkdaşlıq edəcək, yoxsa belki onların kanadları var. Ona göre belə bəyanatları verirken dikkatli olmaq lazımdır. Əzizə Umarova. Zat əlləri, burada olmaqdan büyük məmnunluq hissi duyuram. Çünkü mən Özbekistan'dan olarak məhz ölkələrimiz arasındaki münasibətləri müşahidə edirəm ve görürüm ki, iki ölkələrin rəhbərləri arasında da çox münasibətlərində, təmaslarında yaxşı dinamika var ve çox məmnunluqla eşitdim ki, Özbekistan məhz sizin gösterdiğiniz yeniden qurma sahəsindəki işlərə dəstək verir ki, xüsusunda Füzulidə biz məktəbin tikintisi təşəbbüsüyle çıxış etdik. Ve benim sualım məhz Qarabağa qayıdışla bağlı, bu məhz bağlılıq məsələlərlə bağlıdır. Çünkü biz bilirik ki, Mərkəzi Asiyaya geldikdə Trans-Xəzər dəhlizi işləyərsə, o ümumiyyətlə çox yaxşı perspektivlər aça bilər. Çünkü biz bilirik ki, beləliklə biz Qaradəniz sahillərinə çıxırıq, daha sonra isə Avropaya imkan əldə edirik. Ve təbii ki, dəmir yolu Çin, Qırğızistan və Özbəkistan arasında dəmir yolu xətti olacaq və burada bütün ölkələr udacaqdır və təbii ki, Cənubi Asiya bütün Avropaya çıxışı əldə edəcəkdir. Və biz bilirik ki, Qarabağa qayıdış çərçivəsində yeni imkanlar var açır. Lakin eyni zamanda bəzi məhdudiyyətlər də var. Mən sizin rəyinizi bilmək istəyirəm. Siz bu sahədə hansı məhdudiyyətləri görürsünüz? Və biz birgə hansı səyləri göstərə bilərik ki, yeni layihələr olsun və onlar məhdudiyyətlər aradan qalxsın? Çox sağ olun. Mən bir balaca sizi düzəltmək istəyirəm. Özbəkistan birinci ölkələrdən yox, birinci ölkəydi ki, bizə öz qardaş dəstəyini göstərdi və mənim qardaşım Prezident Mirziyoyev, onunla birgə biz Mirzə Uluqbek, Özbək xalqının oğullarından birinə, məhz onun adını daşıyan biz məktəbin açılışında olduq və bu əslində bizim qardaş münasibətlərimizə də edilən bir böyük bir təhvə idi. Çünki burada məhz Füzulidə yaşayacaq azərbaycanlılar bunu heç zaman yaddan çıxarmayacaqlar və elə bu yaxınlarda mən Prezident Mirziyoyevi burada Bakıda gördüm. Artıq üçüncü dəfədir ki, o dedi ki, bəs bir il ərzində mən səfər edirəm və mən də Özbəkistana üç dəfə səfər etmişəm. Bizim çox fəal şəxsi təmaslarımız var və hətta nazirlər səviyyəsində səfərlər çoxdur, təmaslar var, nəqliyyat, energetika, sərmayələr, avtomobil sənayesi, bütün bu sahələr üzrə real tərəfdaşlıq qurulub və tərəflər bundan fərəhlənir. Və təbii ki, biz gələcəyə doğru nəzər salırıq. Bu, bizim qarşılıqlı sərmayələr layihəsinin yalnız başlanğıcıdır. Biz birgə sərmayə fondunu yaratmışıq və 500 milyon dollar həmin fondun ilkin ehtiyatlarını təşkil edir. Biz həm ölkələrimizdə, həm digər ölkələrdə birgə sərmayələr yatıra biləcəyik. O ki, qaldı bağlılıq məsələsinə, mən sizi və Qırğızistanı, o cümlədən Çini təbrik edirəm ki, belə bir mühüm dəmir yolu xəttinin yaradılması ilə bağlı layihəni irəli sürülübdür. Bilirəm ki, bir neçə il ərzində bu müzakirə edilibdir, lakin indi rəsmən həmin layihə artıq təqdim olunur və əlbəttə ki, bu olarsa, bu bizim üçün cəlbedici olacaqdır. Çünki beləliklə biz Xəzər dənizinin sahillərinə daha geniş çıxışa əldə edəcəyik və hətta bununla, bu dəmir yolu ilə yanaşı bizim məhz Trans-Xəzər marşrutu Özbək şirkətləri üçün açıqdır və düzdür. Bu daşımalar var, böyük həcmdə olmasa da, indi biz hal-hazırda fəal şəkildə bizim nəqliyyat infrastrukturumuzun rəqəmsal formata salınması üzərində fəal çalışırıq. Biz həmçinin ümumi tariflər siyasəti üzərində işləyirik ki, bu marşrut daha cəlb edici olsun. Beləliklə, həmin istiqamət həm vaxt baxımından
cəlb edicidir. Lakin o, təbii ki, dəniz yolu ilə müqayisədə rəqabətə girə bilməz. Lakin bizim üçün bu kommersiya baxımından biz bunu daha cəlb edici etməliyik. Bununla bağlı bizim birgə tarif siyasətimiz olmalıdır. Rəqəmsal formatı tətbiq etməliyik. Bu deməkdir ki, əgər kimsə yükləri göndərirsə, o yük daşıma yollarını o göndərən tərəf izləyə bilər və təbii ki, infrastruktura birgə sərmayələr yatıra bilərik. Biz artıq tam şəkildə dəmir yolunun yenidən qurmasını başa çatdırmışıq. Bu, Bakıdan Gürcüstanla sərhədə gedən bir dəmir yolu xəttidir. Yəni, bu o deməkdir ki, hal-hazırda bu xeyli sürətlə həmin marşrutu, həmin məsafəni qət etmək mümkün olacaqdır ki, və təbii ki, Bakı-Tbilisi-Qars dəmir yolu xətti ilə bağlı qeyd etmək istəyirik ki, bu 100 milyondan artıq həcmdə olan bir Azərbaycan sərmayəsidir və 5 milyon ton yük daşımalar olacaqdır. Bu da bununla bağlı tamamlama işləri bir neçə aydan sonra başa çatmalıdır. Təbii ki, beləliklə biz yeni yükləri ala biləcəyik. Həmçinin biz azad olunmuş ərazilərdən keçərək, xüsusən də Zəngilandan keçərək həmin marşrut ola bilər. Siz ola bilsin, ora səfər etdiyiniz zaman o yeni dəmir yolu, bərpa olunan dəmir yolu xəttini görünüz. Ermənistan ərazisindən keçə bilərdir. Ermənistan bundan imtina etdi. Beləliklə, biz İran tərəfi ilə razılığı əldə etmişik. Biz artıq həm avtomobil nəqliyyat üçün, həm dəmir yolu xətti üçün artıq məhz Araz çayı üzərindən keçərək biz körpü tikirik və 50 kilometr məsafəni qət etdikdən sonra, İran ərazisindən sonra Naxçıvana daxil olursunuz. Daha sonra isə artıq Türkiyənin sisteminə çıxışı əldə edirik və Qars-Naxçıvan dəmir yolu birləşdirici bir hissə Türkiyə tərəfindən artıq bəyan edilib ki, tikilir və təbii ki, belə çıxır ki, biz Gürcüstan vasitəsilə Qarsa çıxırıq, daha sonra isə Naxçıvan, Zəngilən, Azərbaycan, daha sonra isə istiqamətdə Türkiyə, Aralıq dənizin limanlarına çıxış əldə edirik ki, bu qarşılıqlı bağlantı olacaqdır. Lakin biz eyni zamanda çalışmalıyıq ki, bu marşrut həmçinin kommersiya baxımından cəlb edici olsun. Bu məqsədlə biz artıq çox fəal əməkdaşlıq formatını Azərbaycan, Gürcüstan, Qazaxıstan və Türkiyə arasında yaratmışıq. Hesab edirəm ki, əgər Mərkəzi Asiyanın digər ölkələri, xüsusən də Özbəkistan, həmin bu formata qoşulmaq fikrinə gələrsə, mən hesab edirəm, bu bizim hamımız üçün yalnız və yalnız bizim yaxşılığımıza olar. Beləliklə, yeni yük daşımalar xəritəsinin, məsələn, Avrasiyada bu xəritənin yeni potensialı var. Qarabağda yenidən qurma işlərinə gəldikdə, əlbəttə ki, əsas maniyə bu basdırılmış minalardır. Bu da vaxtdır. Çünki biz istəyirdik ki, bunu mümkün qədər tez edək. Lakin bu maniyə olaraq qalır. Bu maniyədən başqa bizim hər hansı digər maniyəmiz yoxdur. Biz maliyyə ehtiyatlarımızı bunun üçün səfərbər etmişik və Qarabağın yenidən qurulması bizim sərmayə proqramımızın əsas hissəsini təşkil edəcək. Mən hətta söyləyə bilərəm ki, biz Qarabağın yenidən qurulması üçün biz ölkəmizin qalan hissəsi ilə müqayisədə daha çox sərmayələri yatıracaq. Bu demək deyil ki, biz ölkənin qalan hissəsini diqqətdən kənarda qoyuruq. Yox, çox uzun illər ərzində biz milyonlarla investisiyaları, layihələrə orada yatırmışıq. Lakin qeyd etmək istəyir ki, Qarabağ bizim üçün ən yüksək prioritetdir və çünki insanlar da öz yerlərinə qayıtmaq üçün həmin vaxtı gözləyir. Növbəti çıxış edən. Cənab Xorji Xuşiya,
Cənab Prezident, mən İspanyadan olan profesoram, İspanya parlamentinin keçmiş üzvü və PASE-nin keçmiş üzvü olmuşam. Mənim üçün çox böyük şərəfdir azad olunmuş əraziləri səfər etmək. Mən Avropa Şurasında Qarabağla bağlı komitənin rəhbəri idim və biz müntəzəm olaraq Azərbaycanın və Ermənistandan olan parlament üzvlərinin görüşlərini təşkil edirdik və o zaman çox çətin idi təsəvvür etmək bu işğalın sonunu və beynəlxalq hüquqa əsaslanan nizamlanmanı təsəvvür etmək çətin idi ki, ölkənin ərazi bütövlüyü və suverenliyi təmin ediləcək və hesab edirəm ki, bu tarixi nailiyyətdir bu tarixi dönəmdə. Mənim sualım Azərbaycan və Avropa İttifaqı əməkdaşlığına dairdir. Avropa İttifaqı Şurasının sədri Cənab Charles Michel və xanım von der Leyen realist və məntiqə əsaslanan mövqeyləri var Azərbaycanla bağlı. Bu Avropa İttifaqı və Azərbaycanla iki tərəfli münasibətlərdən söhbət gedir. Bu şərq tərəfdaşlığından fərqli olaraq, çünki bu olduqca mürəkkəb bir formatdır. Geosiyasi baxımından Avropa İttifaqı Azərbaycanda etibarlı tərəfdaş tapıbdır. Təkcə iqtisadi əməkdaşlıq deyil, geosiyasi baxımından da etibarlı tərəfdaşdır ölkəniz. Avropa Parlamenti və Avropa Şurasının Parlament Assambleyası beynəlxalq əlaqələrdə sıfır səlahiyyətə malikdir və bu iki təsisat siyasətin digər bir səviyyəsində fəaliyyət göstərir. Avropa İttifaqı daha realist yanaşma sərgiləyir. Bu iki təsisat isə bir növ digər bir səviyyədə fəaliyyət göstərir. Ona görə də Avropa İttifaqı ilə münasibətlərinlə bağlı fikrinizi bilmək istərdim. Sizin təhlilinizlə tamamilə razıyam. Siz oradasınız və siz vəziyyəti daxildən görürsünüz və sizin də mövqeyiniz mənim məsələyə baxışımla tam üst-üstə düşür. Avropa İttifaqı ilə, Avropa Komissiyası ilə siz çox düzgün qeyd etdiniz, bizim çox yaxşı münasibətlərimiz var, sıx təmaslarımız var, Avropa Komissiyanın sədri də və Avropa İttifaqı xanım von der Leyen də Azərbaycana səfərdə olub. Bu təkcə enerji ilə məhdudlaşmır, bizim müzakirələrimiz, müxtəlif məsələləri müzakirə edirik. Avropa İttifaqı bizim əsas ticarət tərəfdaşımızdır. Bizim xarici ticarətimizin 50% təqribən Avropa İttifaqı ilə aparılır. Avropa İttifaqının 9 üzvü ilə Azərbaycan strateji tərəfdaşlığa dair bəyanatlar imzalayıb və ya qəbul edib. Bu, Avropa İttifaqının 1/3-ü deməkdir və bu, onu nümayiş etdirir ki, milli səviyyədə və təhsilatlar səviyyəsində bizim əlaqələrimiz çox yaxşıdır və strateji tərəfdaş olmaq çox əhəmiyyətlidir. Bu, mühüm məsuliyyətdir əməkdaşlıq çərçivəsində. O ki qaldı, cənab Charles Michelin səylərinə gəldikdə mən şəxsən və Azərbaycan onun səylərini hər zaman dəstəkləmişik ki, Ermənistan-Azərbaycanda olan bu münaqişəyə son qoyulsun. Onun da tərəfindən Brüsseldə bir neçə görüş təşkil edilmişdir. Biz indi mümkün yeni görüşü müzakirə edirik. Mənim köməkçim Hikmət Hacıyev Charles Michelin komandası ilə daimi təmasdadır. Biz nəzərə alsaq ki,
5 artık bugüne kadar 5 görüş geçirilir. Nöbeti görüş netice yönümlü olmalıdır. Biz artık beyanatın layihəsi razılaşdırmalıyıq. Əlbəttə bu Ermənistan, Azərbaycan və Avropa İttifaqı arasında razılaşdırılmalıdır. Görüşə yaxşı hazırlaşmalıyıq və görüş nəticə yönümlü olmalıdır. Bu belə olmadığı təqdirdə biz xalqlarımıza və beynəlxalq ictimaiyyətə yanlış mesaj vermiş oluruq. Ona görə də mən hesab edirəm ki, bu bizim mövqeyimizdir və Brüsseldə də bizim mövqeyimiz anlayırlar. Biz Avropa Komissiyası ilə eyni zamanda müxtəlif istiqamətlərdə fəaliyyət göstəririk. Genişlənmə istiqamətində enerji əməkdaşlığı ilə əməkdaşlıq edirik. Cənub qaz dəhlizi ilə də bağlı məşvərət şuramız var və orada Azərbaycan Energetik Naziri ilə bağlı və Avropa İttifaqının enerji nazirləri təmsil olunur. Növbəti görüş 2-3 ay ərzində təşkil ediləcəkdir. Yenə də Bakıda biz Avropa Komissiyasından xahiş qəbul etmişik ki, Avropaya qaz ixracı artırılsın, çünki orada sıxıntılar var və biz bu məsələyə 100 milyonlarla dollar, avro ayırmışıq, mən hətta milyard deyərdim ki, mövcud yataqlardan hasilat artırılsın və bizə kömək göstərəcək faktorlardan biri idxalı ixracı artırmaq baxımından bu yenilənən, bərpa olunan enerji mənbələrdir. Bunlar inkişaf etdikcə biz elektrik enerjinin istehsalı üçün daha az qaz sərf edəcəyik. Tezliklə mühüm bir nailiyyətin şahidi olacaq. Bu, Serbiya və Bolqarıstanla olan interkonnektordur və Serbiyada Azərbaycan qazını qəbul edən ölkə olacaqdır. Macaristan artıq və Rumıniya Azərbaycanın qazını alır. Albaniya, ümid edirək ki, tezliklə Azərbaycan qazını qəbul edəcəkdir. Bu ölkədə qazifikasiya prosesi başa çatdıqdan sonra Azərbaycan bunu maliyyələşdirir. Bulqarıstan, Yunanistan, bu ölkələr artıq bir neçə ildir ki, Azərbaycan qazını alan ölkələrdir. Yəni, bunlar hamısı müsbət faktorlardır. Biz bağlılıq haqqında danışırıq, ticarət müzakirə edirik, sərmayələr müzakirə edirik. Lakin razıyam ki, Avropa Parlamenti bir təsisat olaraq buna mani olur. Bu, bir növ məsuliyyətsiz insanlar qrupudur. Onların bəziləri manyak kimi özünü aparır. Çünki onların anti-Azərbaycan hissləri və bəyanatlarını insanın normal psixoloji statusundan kənara çıxır. Mən maksimal dərəcədə diplomatik lüğətdən istifadə etmək istəyirəm. Onlar, biz nə edə bilərik? Onlar ondan artıq anti-Azərbaycan qətnaməsini qəbul ediblər. Biri çox, biri az. Bu bizim üçün elə bir vacib deyil. Biz bunu təəssüf edirik. Biz sadəcə onu bəyan edə bilərik ki, biz bütün Avropa İttifaqının üzvləri hamısına bunu şamil etmirik. Mənim istifadə etdiyim kəlam hamısına aid deyil. Lakin o dairələr hansılar ki, Azərbaycana qarşı bir orkestra dirijorluq edirlərsə, yəni onlar düşünürlər ki, əksəriyyətə düşünür ki, yəni onlar bizi belə bir ittiham sürə bilərlər. Təbii ki, bəziləri anti-Azərbaycan fəalları xoşbəxtlikdən artıq orada deyirlər. Xanım Eva Kaili, məsələn, o anti-Azərbaycan cəhbəsinin fəallarından biridir. İndi gördünüz onunla nə baş verdi. Yəni, hesab edirəm ki, bu həmçinin onu göstərir ki, parlament öz korrupsiya məsələlərini ilkin olaraq həll etməlidir
və hər hansı bir digərlərini müəyyən bir suçda ittihad etmək əvəzinə öz məsələləri ilə məşğul olmalıdır və bu da əlbəttə ki Azərbaycan xalqına olan bir ittiham idi. Onlar Cənubi Qafqazdakı vəziyyəti səhv təhlil edirlər. Onlar bizi məhz soyqırımda, dağıdılmada ittiham edirlər. Onlar bizim suverenliyimizin, ərazi bütövlüyümüzün bərpa olunma səylərimizi anlamalıdırlar. Çünki əhali, 10 milyonluq əhalinin məhz tələbatlarını nəzərə almalıdırlar. Yəni, əgər onlar mənə əgər bunu ünvanlasaydı, bu yox, bu vacib deyil, lakin onlar bunun bütün Azərbaycan xalqına məhz ünvanlayırlar və antiterror əməliyyatını ilə bağlı onlar bəyanat veriblər. Bu, əslində, bir qrup insandır ki, onlar Azərbaycana düşmən gözü ilə baxır. Bu, təəssüf doğurur və onların yaratdığı səsküy xoşa gəlməz. Səsküydür. Bu bizi ziyan vermir, lakin biz bununla yaşaya bilərik, lakin bu təəssüf doğurur. Mən artıq uzun illər ərzində Avropa Parlamentinin rəsmiləri ilə təmaslarımı dayandırmışam, mən bunu rəsmən bəyan etmişəm. İndi isə bizim hər hansı qarşılıqlı təmasımız yoxdur. Lakin Avropa Komissiyasına gəldikdə siz də burada onu qeyd etdiniz. Əgər belə demək olarsa, vəziyyət tamamilə fərqlidir. Bu, müsbət istiqamətdə gedir. Kiçik epizodlar var ki, onları da mən burada bildirdim. Bu da sizin məhz elə həmyerlinizlə bağlı idi. Darya İşçenko. Çox sağ olun. Beynəlxalq münasibətlər və təhlükəsizlik məsələləri üzrə Almaniya İnstitutu. Çox sağ olun fürsətə görə. Sizin hal-hazırda Qərbi sülh platforması ilə bağlı olan mövqeyiniz hal-hazırda nədən ibarətdir? Çünki Qranadada, Brüsseldə və Vaşinqtonda keçirilən danışıqlarda Azərbaycan iştirak etməmək seçimini etdi. Mən istərdim ki, siz Avropa İttifaqının oynaya biləcək rolunu təsvir edəsiniz və ümumiyyətlə, Avropanın məhz energetika, o cümlədən bağlılıq sahəsində olan maraq önündə Avropa İttifaqının bu rolunu necə dəyərləndirirsiniz və həmçinin siz 3 üstəgəl 2 platformanla necə baxırsınız? Çünki Bakı bu yaxınlarda təşəbbüslə çıxış etdi ki, həmin bu platformada yenidən canlansın ki, regional tərəfdaşlarla birgə məsələlər öz həllini tapsın. Çox sağ olun. Təşəkkür edirəm. Mən artıq Avropa İttifaqının vasitəçiliyi ilə bağlı müəyyən sözlər burada söylədim və Avropa İttifaqının şurasının apardığı fəaliyyətə toxundum və qeyd etmək istəyirəm ki, elə ötən ildən etibarən Avropa siyasi icması ilə bağlı tədbirlər keçirildi və Praqada bir dəfə görüş oldu, daha sonra isə mən Fransa prezidenti və Charles Michel və Ermənistanın başnaziri ilə həmin görüşün keçirilməsi təşəbbüsü irəli sürüldü. Mən buna qarşı çıxmadım. Həmin vaxtı bu görüş baş tutdu. Lakin əfsuslar olsun ki, görüşdən sonra başqa şeylər baş verdi. Və yeri gəlmişkən, qeyd edim ki, bu görüş əslində oktyabrın 6-sında keçirilən görüşü mən müsbət qeyd edim. Çünki o vaxtı Başnazir Paşinyan Qarabağı Azərbaycanın hissəsi kimi tanıdı. Düzdür, o sonra isə başqa bəyanatla çıxış etdi və öz fikrindən çəkindi və həmin vaxtı o Dağlıq Qarabağa təbrik məktubunu göndərdi. Amma yenə də mən bu Praqada keçirilən görüşün müsbət nəticəsi kimi qəbul etdim və biz bu formatda davam edirdik. Lakin əfsuslar olsun ki, nə sonradan nə baş verdi? Fransa prezidenti bir televiziyaya verdiyi müsahibələrindən birində müəmmalı və qəbul edilməz sözlərdən, ifadələrdən istifadə etdi. Azərbaycan ünvanına bunu söylədi və beləliklə özünü prosesdən ayırdı. Çünki
bu tam aydın idi ki siz, eğer siz neytralsınızsa, neytrallığını itirirsinizsə, siz onda artık vasitəçi ola bilmərsiniz. Bu şansı elden bırakırsınız. Ona göre neytral olmalısınız. Ve bununla bağlı müxtəlif səbəblər var idi. Lakin bu halda artık vasitəçi olmak şansı elden bırakıldı. Ve biz resmen beyan ettik ki, biz bunu artık düzgün və yaxud münasib hesab etmirik ki, Fransanın hər hansı bir nümayəndəsi Ermənistan ile Azərbaycan arasında normallaşdırma prosesində iştirak etsin. Buna görə, həmin bu məxsusi səbəbə görə mən Granada'ya getmədim. Lakin Granada'dan əvvəl həmçinin Kişinyov var idi. Kişinyov'da isə həmçinin Almanya'nın kansleri Olaf Scholz iştirak edirdi. Mən dedim, əgər siz, biz sizə lazım olsaq və siz deyərsiniz. Yani o bunu belə söylədi. Yani bu da düzgün bir yanaşma idi. Onlar özlərini mütləq olaraq bu prosesə daxil etmək istəmirdi. Oktyabrın 5-də Granada'nın Granada toplantı nəzərdən tutulurdu və həmin vaxtı parlamentdə Azərbaycanla bağlı müzakirələr, dinləmələr təşkil olundu. Onlar bilərəkdən belə bir anti-Azərbaycan qətnaməsinin qəbul edilməsini planlaşdırır ki, yəni həmin vaxt mən Granada'da olduğum zaman bu qətnamə qəbul olunsun və Azərbaycanla bağlı bununla öz mövqeyini göstərsinlər və bu səbəbdən mən ora getmədim. Və birinci səbəb məhz Fransa ilə bağlı idi. Və növbəti bir səbəb onunla bağlı idi ki, bu buna hazırlıq yox idi. Yəni bu antiterror əməliyyatından sonra bu görüş 2 həftədən sonra baş tutmalı idi və beləliklə vəziyyət yerdə tam dəyişdi. Yəni əgər belə olardısa bununla bağlı hazırlıqlar olmalı idi. Onda hansı bir sənədi biz və yaxud hansı bəyanatı qəbul etməli idik? Yəni bununla bağlı heç bir şey yox idi. Heç bir informasiya yox idi. Bu səbəbdən mən iştirak etmədim. Lakin mən çox təəccübləndim. Onlar bu görüşü mənsiz təşkil etdilər. Yəni bu sanki mən özüm öz toyumda iştirak etmədən məni bunlar toyum etdilər, evləndirdilər. Yəni necə bunu etmək olar? Yani onlar bu Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılmasına bağlı qətnaməni necə qəbul edə bilərdilər ki, mən özüm orada olmayayım? Və cari vəziyyət belədir. Ümumiyyətlə, vasitəçilik prosesi Avropa İttifaqının Şurası tərəfindən aparılır və bizim bir istiqamətdə Xarici İşlər Nazirlər səviyyəsində həyata keçirilir və digər istiqamət Moskva istiqamətidir və həmçinin ABŞ Kongresində dinləmələr var. Bu da bir növ Washington istiqamətidir və orada görüş olmuşdur keçmişdə. İndi isə Washingtonla bağlı olan bu istiqamət kənarda qaldı. Çünki Dövlət Departamentinin nümayəndəsi elə bu günlərdə o Bakıdadır. O dedi, Azərbaycanla işlərimiz əvvəlki kimi olmayacaq. Bunu bəyan etdi və Azərbaycana qarşı ittihamlar irəli sürdü. Əgər o dedi ki, əgər bizim işlərimiz əvvəlki kimi olmayacaqsa, bu deməkdir ki, onda bütün istiqamətlərdə belə olacaqdır. Biz belə düşündük və o qeyd etdi ki, yüksək rütbəli Azərbaycan rəsmilərinin Birləşmiş Ştatlara səfərlərinə məhdudiyyət tətbiq ediləcəkdir. Bu da bizim ABŞ-la münasibətlərimizin tarixində ilk dəfə olan bir belə bir söz idi və bizim ölkələrimiz arasında strateji münasibətlər var və bu administrasiya bunları heçə yendirdi. Biz bilmirik səbəb nə idi ki? Biz dedik, oldu, əgər yüksək rütbəli Azərbaycandan rəsmilər ABŞ-a getməsələr, onda bizim Xarici İşlər Naziri necə gedə bilər ora və siz əgər siz bunu izah edə bilərsinizmi? Əgər siz belə bir bundan sonra görüşlər keçirsəniz, bu keçirsəniz necə olacaqdır? Və bunun mən təfərrüatlarına burada varmaq istəməzdim. Yəni əgər siz dediniz ki, bəli, işlərimiz əvvəlki kimi olmayacaq, onda
Bu deməkdir ki, Washington da artıq bundan kənarlaşır. Yəni, əgər onlar desələr ki, işlərimiz əvvəl kimi olacaqdır və ümid edirəm ki, mən bunu bugün belə də eşidəcəm və əgər Washington prosesini beləliklə bərpa edə bilsək, onda bu olmasa, onda yalnız Brüssel və Moskva qalacaqdır. Və təbii ki, həmçinin iki tərəfli münasibətlərə gəldikdə, bunun da əlbəttə ki, təsiri var. Çünki birgə komissiyanın delimitasiya ilə bağlı həmin sərhəddə görüş ayın 30-u baş tutdu və onlar delimitasiya məsələsini müzakirə etdilər və beləliklə Ermənistanla Azərbaycan arasında hər hansı bir vasitəçi olmadan həmin münasibətlərin tənzimlənməsi məsələsi bununla bağlı müzakirə oldu. Bəlkə də bunun nəticəsində hər hansı bir nəticə ortaya çıxa bilər və bəlkə də vasitəçilər bunu nail ola bilməsə də, amma bu da bir işləyən bir formatdır. Və əgər vasitəçilər olmasa, təbii ki, biz bunu iki tərəfli qaydada da apara bilərik ki, bu danışıqlar prosesinin bir hissəsidir və bundan əlavə söyləmək istəyirəm ki, Avropa İttifaqı ilə olan münasibətlərimiz çox tarazlıdır və bütövlükdə müsbətdir və biz fəal şəkildə yeni sənəd, əməkdaşlıq sənədi üzərində işləyirik. Hal-hazırda işlər dayanıb və ümid edirəm ki, yenidən bu işlərə başlayaq və həmin sənədin yekunlaşdırılması ilə bağlı birgə fəaliyyətimizi bərpa edək. Çünki bu yeni əməkdaşlıq sənədinin 90%-dən artıq hissəsi artıq razılaşdırılıb. Sağ olun. Növbəti sual Stephanie Fenkart. Cənab Prezident, bizi bugün qəbul etdiyinizə görə təşəkkür edirəm. Bu mənim ilk iştirakımdır. Mənim sualım, artıq siz bir az öncə buna toxundunuz. Mən sülh institutunu təmsil edirəm. Ermənistan-Azərbaycan arasında olan münaqişənin uzun tarixi var, etimadsızlıq və ədalətsizlik abu-havası var. Siz də qeyd etdiniz ki, sülh danışıqları uzun müddətli o zaman ola bilər ki, hər iki tərəfdən bu ədalətli sülh müqaviləsi hesab edilsin. Necə hesab edirsiniz ki, ədalət və barışıq hər iki müharibə və antiterror əməliyyatını bir yerə toplasaq, bu daha uzun müddətli dayanaqlı sülhə gətirib çıxara bilərmi? Məsələn, mən Almanya-Fransa arasına yaxınlaşmanı deyirəm, Cənubi Afrika, məsələn, onu məsələn kimi qeyd edə bilərəm. Bunun əlbəttə ki, hazır bir formulası yoxdur. Və beynəlxalq təşkilatların bu işdə rolunu necə görürsünüz? Məncə, Avstriya elə çox gözəl vasitəçi ola bilər. Çünki bütün beynəlxalq tədbirlərdə alfavit üzrə biz Avstriya ilə hər zaman yaxın əyləşirik. Çünki əlifbaya baxsaq, biz Ermənistan və Avstriya arasında əyləşirik hər zaman. Və müzakirə üçün imkanlarımız var. Mən artıq bunu qeyd etdim, bəli, sülh prosesinin təşəbbüskarı biz olmuşuq və Ermənistan tərəfinin səhləri var idi ilkin mərhələdə ki, həmin sülh müqaviləsi layihəsinə dırnaq arası Dağlıq Qarabağ Respublikasını daxil etmək idi. Biz əlbəttə ki, bunu rədd etdik. Onlar çalışırdılar müxtəlif mətnlər, formatlar çərçivəsində. Biz onlar bunu ora daxil etmək istəyirdilər. Bizim isə münasibətimiz o idi ki, bu haqda biz danışa bilmərik, danışmamalıyıq və ərazi bütövlüyünün tanınması qarşılıqlı olmalıdır. Ona görə də biz deyirdik ki, Azərbaycanda yaşayan erməni azlığı o mətnə daxil ediləcəksə, o zaman Ermənistandan
didərgin salınmış Azərbaycanlıların da məsələsi ora daxil edilməlidir və onlar Ermənistana qayıtmalıdırlar, orada yaşamalıdırlar və onların hüquqları və təhlükəsizləri tam təmin edilməlidir. Eyni dərəcədə necə ki, Azərbaycanda erməni azlığının hüquqları təmin ediləcək. Təəssüf olsun ki, Ermənistan tərəfi bunu rədd etdi və bu məntiqsiz idi. Çünki biz qeyri-adi bir şey təklif etmirdik. Biz qarşılıqlı prinsipi təklif edirik. Digər variant isə ümumiyyətlə bu mövzuya toxunmamaq idi. Sentyabrın 19-unda keçirilən antiterror əməliyyatından sonra mənə elə gəlir ki, artıq bu maniyyə aradan qalxıb. Biz hər iki azlığı təsbit edəcəyik sülh müqaviləsində və ya bunun haqqında ümumiyyətlə danışmayacaq. Digər müddəalar daha az problemlidir sülh müqaviləsinin müddəaları. Deyə bilmərəm ki, onların tam razılığımız var, ancaq mətnlə bağlı, əlbəttə ki, hər bir ifadənin özünün siyasi mahiyyəti var, ancaq bu məsələdə siyasi iradə tələb edir. Və artıq mən qeyd etdim, biz 70 gün idi ki, Ermənistanın şərhini gözləyirdik. Biz öz şərhlərimizi Ermənistana təqdim edəndə bu 14-15 gün çəkir. Yəni, təsəvvür edin, onlar bunu 70 gün yubadıblarsa, bu artıq nəsə deməkdir. Və bu, bir tərəfli proses deyil. Ermənistan hesab edirsə ki, bizə sülh onlardan daha çox lazımdır, yanılırlar. Onlara sülh lazımdırsa, bizə də lazımdır. Yox, onlara sülhə ehtiyac yoxdursa, heç bizə də lazım deyil. Hətta antiterror əməliyyatından öncə mənim Ermənistan tərəfi ilə təmaslarımda, olsun Brüsseldə, Şarl Mişelin iştirakı ilə və ya digər beynəlxalq tədbir çərçivəsində mən deyirdim ki, siz Azərbaycanın ərazi bütövlüyünü Dağlıq Qarabağa daxil olmaqla tanımayacaqsınız, biz sizin də ərazi bütövlüyünüzü tanımayacaq. Siz bizim ərazi bütövlüyümüzü şübhə altında alacaqsınızsa, mən eyni şəkildə bunu edəcəm və mən ona dedim, bizim buna daha çox hüququmuz var ki, tarixi hüququmuz var ki, sizin ərazi bütövlüyünüzü tanımayaq. Biz hamımız bilirik, 20-ci əsrin əvvəlində Cənubi Qafqazın xəritəsi necə idi? Hamı onu açıb baxa bilər. Biz bilirik, hamımız bilirik ki, bolşeviklər Zəngəzuru 1920-ci ilin noyabrında Azərbaycandan qoparıb Ermənistana verdilər. Bu, Azərbaycanın sovetləşməsindən 6 ay sonra baş verdi. Ölkəmizin bu hissəsi bizdən alındı və mən ona dedim, bizim tarixi və hüquqi baxımdan hüquqlarımız var ki, sizin ərazi bütövlüyünüzü şübhə altına alaq. Ona görə bunu etməyə sizə məsləhət görmürəm. Ona görə biz artıq Azərbaycanın ərazi bütövlüyünün bəyanatlarla deyil, imzayla təsdiqlənməsini gözləyirik. Mən bunu dəfələrlə demişəm ki, bizim Ermənistanın ərazisinin işğalı kimi hədəfimiz yoxdur. Bəzən əsassız olaraq bizi onda ittiham edirlər. Biz bunu etmək istəsəkdik, bunu edərdik. Bunu açıq şəkildə bəyan edirəm. İstənilən nöqtəyi baxımından bu Azərbaycan üçün böyük problem deyil. Onlar bir gün ərzində öz silahlarını yerə qoydular və bizim bayrağımız Xankəndidə qaldırıldı, ucaldıldı və biz bunu etmək istəmirik. Biz bunu etmiriksə, bu o deməkdir ki, mən haqlıyam bu məsələdə. Eyni zamanda Azərbaycana qarşı hər istənilən potensial riskin olması arzu edilən deyil. Ona görə biz hər zaman Ermənistanın silahlandırılması məsələsini qaldırırıq. Bu, səmərəsiz və provokativ məsələdir. O ölkələr ki, Ermənistana silahlar verir, Fransa və Hindistan, onlar, necə deyərlər, tonqala yanacaq tökürlər və Ermənistanda qeyri-real fikir formalaşırlar.
Ermənistan fikirləşə bilər ki, həmin silahları istifadə etməklə Ermənistan yenidən Dağlı Qarabağı işğal etmək arzusuna düşə bilər. Mən o silahların hələ keyfiyyəti haqqında danışmıram. Ancaq ən müasir silahları olsa belə, bu mümkün deyil. Çünki müharibənin nəticəsi insanlar və onların ruhu nəticəsində, sayəsində həll edilir. Hətta ikinci Qarabağ müharibəsindən sonra Ermənistan özü bəyan etdi ki, onların 12 min dizirtiri olub, fərarisi olub müharibə zamanı. Yəni, onlar Azərbaycan qarşısında tap gətirə bilməzlər. Mənim mesajım bugün yenə də onlaradır. Elə bir vəziyyət yaratmayın ki, regionda ki, siz bizə xələl gətirmək planınız var. Biz hal-hazırda müşahidə aparırıq. Fransa bugün Ermənistana göndərdikləri texnika, həmin o personal daşıyan maşınlar heç kim almaq istəməyən maşınlardır. Ancaq biz görsək ki, Azərbaycana qarşı zərər verici mühüm bir infrastruktur yaradılsa, biz buna qarşı tədbir görəcəyik. Mən bunu hər kəsə demişəm, qoyanlar şikayət eləməsin, biz bunu hər kəsə demişik. Hər bir dövlət öz xalqını müdafiə etməlidir. Ümid edəyim ki, buna ehtiyac olmayacaqdır. Lakin bunun üçün Ermənistanın bu yeni sponsoru, yeni böyük qardaş rolunu oynamaq istəyən ölkə dincəlməlidir və öz gözəl paytaxtlarında istirahat etməlidirlər. İlyan Çifu. Çox sağ olun, cənab prezident. Çox əla bir fürsət oldu. Bir daha həm regionu görmək imkanımız oldu. Orada münaqişədən sonra yenidən qurma səylərinin nəticəsini gördük. Azərbaycan tərəfi bu işləri aparır. Sualım, məhz azərbaycanlıların Ermənistana qayıdışı, onların da belə bir tələbatı ola bilər. Bəlkə də bu sülh müqaviləsinin bir hissəsinə çevrilsin. Çünki ermənilər Qarabağa erməni vətəndaşları kimi qayıda bilər, belə bir imkan var. Amma sualım ondan ibarətdir ki, əgər Azərbaycan tutaq ki, Qarabağda yaşamış erməniləri yenidən cəlb etmək istəsə, bəlkə də onlara müəyyən bir şəraitləri təklif etsin. Əgər belə bir fikir olarsa, sizin fikrinizcə, bu cəlb edici şərait sizin fikrinizcə nə ola bilər, şərt? Mən artıq söylədim, o şəxslər əgər istəyirlərsə qayıtsınlar, onlar bunu edə bilər. Onların mənzilləri, onların evləri yenə də olduğu kimi qalır və Zəngilanda və digər yerlərdə o yerlə yeksan olunmuş evlərdən tam fərqli olaraq onların mənzilləri var. Baxmayaraq ki, bununla bağlı fərqli vəziyyət olmuşdur. Hal-hazırda hərbi polis həmçinin mədəni irsin qorunmasını təmin edir. O cümlədən, əgər insanlar Azərbaycana qayıdarsa, onlar əgər işə icazə və yaxud isə yaşamaq icazəsi, yəni hər bir ölkənin ümumi məhz təcrübəsindən irəli gələrək, yəni hər bir ölkənin miqrant əmək qüvvəsi ilə bağlı kvotalar çərçivəsində bu təşkil oluna bilər və əlbəttə ki, azərbaycanlıların Ermənistan ərazisinə qayıtması məsələsinə gəldikdə biz gözləyirik ki, Ermənistan tərəfi də ən azı eyni bir yanaşmanı sərgiləsin. Onlar elektron reinteqrasiya portalını yarada bilər və bizim kəndlərimiz barədə məlumatları əks etdirə bilər və bizim həmyerlilərimizin yaşadığı yerlərə gəldikdə onların yerləri, kəndləri bir tərk edilmiş vəziyyətdədir. Demografik məhz böhrana baxsaq, təbii ki, belə bir hal olsaydı daha münasib oldu. Yəni, onlar gəlsinlər, onlar ziyarət etsinlər həmin öz yerlərinə. Bu da barışığın bir
işarəsi olardı. Çünki bununla bağlı sual oldu. Tutaq ki, Fransa ilə Almanya arasındakı olan bu yaxınlaşma və yaxudsa mən deyərdim ki, Sovet və Alman tərəflərinin bu qanlı 2-ci dünya müharibəsindən sonra yaxınlaşması, əgər belə bir tarixə paraleli çəksək, bu mümkün olmuşdur. Tutaq ki, Sovet İttifaqı və Federal Alman Respublikası onlar elə bir neçə 10 illikdən sonra artıq onlar yaxın tərəfdaşa çevrildilər. Hələ mən burada Almanya Demokratik Respublikasını demirəm. Çünki onlar orada yaşayan insanlar ümumiyyətlə Sovet insanlarına çox dostcasına yanaşırdılar, mehribancasına onlara baxırdılar. Və təbii ki, Almanya ilə belə bir hal oldu. Ona görə biz düşünürük. Bilirik ki, Azərbaycanlıların həmin Ermənistan ərazisində kökləri var, onlar istəyirlər qayıtsınlar və təbii ki, onların öz kəndlərində yenidən qayıtması, onların bəziləri çox istərdi ki, öz ulu babalarının məzarlarını ziyarət etsinlər, istərdilər qayıtsınlar, yəni bu mümkün olmalıdır və Ermənistan bunun qarşısını almalı deyil və yüz minlərlə Azərbaycanlılar oradan deportasiya olunmuş həm yerlilərimizin bu tələbatları təmin edilməlidir. Biz görürük ki, onların məhz mülkiyyəti, onların məhz müqəddəs yerləri, ziyarətgahları qorunmalıdır. Tutaq ki, indi bugün əgər Xankəndiyə getsəniz, və yaxud başqa yerlərə, harada ki, erməni əhalisi çoxluq təşkil edib, biz onu qoruyub saxlayırıq. Amma eyni bir yanaşma bizə də münasibətdə olmalıdır. Fərhad Birinci, təşəkkür edirəm. Bizi qəbul etdiyinizə görə, cənab prezident, burada olmağımızdan şərəf hissi duyuruq. Mən sizdən bir məsələni aydınlaşdırmaq istəyirəm. Zəngəzur dəhlizi ilə bağlı olan bəyanatlar var. Mən öz qərbli həmkarlarımla və mətbuatla danışdığım zaman onlardan bəziləri bildirirlər ki, Azərbaycan Ermənistana qarşı hərbi gücdən istifadə edəcək ki, bu məsələ öz həllini tapsın. Siz bu dəhlizin implementasiya ilə bağlı nə deyə bilərsiniz? Və həmçinin sizin həmkarınızla bağlı və Paşinyan administrasiyası bu prosesə implementasiyana necə baxır? Mən bunu dəfələrlə Ermənistanın baş nazirinə bildirmişəm. Mən soruşmuşam, nəyə görə onlar üzərlərinə götdükləri öhdəlikləri yerinə yetirmirlər 9-cu maddəyə uyğun olaraq Azərbaycanın qərb hissəsi ilə Naxçıvan arasında əlaqə yaradılmalıdır və orada həmçinin qeyd edilir ki, kim nəzarəti və təhlükəsliyi təmin edəcəkdir. Orada yazılıbdır ki, bu, Rusiyanın sərhədçiləri, Rusiyanın FSB, Federal Təhlükəsli Xidməti bunu təmin etməlidir və Paşinyanın özü bunu imzalayıb. İndi isə bu artıq mövcud deyil. Nə həmin marşrut var, nə Rusiyanın iştirakı var. Yəni, bu, əslində, hüquqi baxımdan artıq qüvvəsini də itirir. Çünki artıq öhdəlik var, amma öhdəliyi onlar yerinə yetirmirlər. Azərbaycan öz beynəlxalq öhdəliklərinə hər zaman hörmətlə yanaşır və eyni yanaşmanı digərlərdən də gözləyir. Və mənim Brüsseldə Ermənistanın baş naziri ilə keçirdiyimi görüşüm zamanı bir neçə il öncə söylədim, biz dəmir yolunu çəkməyə artıq başlamışıq. Onda nəyə görə ən azı heç onu siz texniki əsaslandırmanı başlamırsınız? O, onun buna cavabı yox idi. Və sizə söyləyə bilərəm ki, 42 kilometrlik həmin dəmir yolunun hissəsi Sovet vaxtında o mövcud idi. O, orada onlar nəinki, ümumiyyətlə, heç bir iş görmürlər, heç texniki əsaslandırma işlərini aparmayıblar. Bu deməkdir ki, onlar bu yolu istəmirlər. Biz gözlədik ki, və sonra isə bizi ittiham etdilər ki, biz
artık gücdən istifadə edərək bunu edəcəyik. Amma mən yoruldum artık bunu bəyan etməyə ki, bizim belə planlarımız yoxdur. Yani sonra isə biz digər seçimlərə baxmalıydık ki, Naxçıvan ilə əlaqənin yaradılması və Naxçıvan vasitəsilə Türkiyə çıxışın əldə edilməsi üzərində düşündük və beləliklə biz İran tərəfi ilə razılığa gəldik ki, bir keçid təmin edilsin. Bəli, bu əlavə xərclər deməkdir, lakin indi isə hər iki ölkənin hökumət rəsmiləri artıq təməl qoyma mərasimində Ağbənd kəndində iştirak ediblər. Bu, avtomobil nəqliyyatı üçün körpünün tikintisi ilə bağlıdır. Daha sonra isə dəmir yolu nəqliyyatı üçün körpü olacaqdır. Yəni, burada Ermənistan nə itirir? Yəni, Ermənistan çox şey itirir. Yəni, bu nəinki Azərbaycan ilə Naxçıvan Muxtar Respublikası arasındakı bağlantını təmin edəcək. Bu, əslində beynəlxalq daşımalar dəhlizinə çevriləcək. Bir çox yüklər Mərkəzi Asiyadan gələcək. Biz həmçinin Çindən yüklərin göndərilməsini nəzərdə tuturuq. Və bu, o deməkdir ki, Azərbaycan ilə Türkiyə arasında bağlantı yaranır. Artıq söylədiyim kimi, Bakı, Tbilisi, Qars, dəmir yolu hətta genişləndirilsə belə, o bütün yükləri daşınmasını əhatə edə bilməyəcək. Ona görə də burada cənubdan keçən marşrut bu ən azı 5-7 milyon ton yükləri illik əsaslarla daşınmasını mümkün edəcəkdir ki, Ermənistan beləliklə özünü bundan məhrum etdi və həmçinin özünü bütün digər Azərbaycanla kommunikasiya açılmasından məhrum edir. Çünki hazırda onların dəmir yol bağlantısı Rusiya ilə mövcud deyil. Çünki Gürcüstan yolu Abxaz separatçı regionuna görə bu mümkün deyil. Onların yolu Azərbaycandan keçir və onların Türkiyə ilə sərhəd bağlıdır. Dəmir yolu xətti yoxdur. Və beləliklə onlar bir çılmaz bir vəziyyətdədir. Hesab edirəm ki, onlar üçün hal-hazırda iki variant var. Birinci, öz xərcləri ilə və yaxudsa bəlkə Avropa fondlarının pulu ilə onlar dərhal 42 kilometrlik məsafədə dəmir yolunu çəksinlər. Biz də bunu əslində onların suveren ərazisi hesab edirik və bununla bağlı hər hansı bir suverenliklə bağlı bizim şərtimiz yoxdur. Lakin asan çıxış Azərbaycandan Naxçıvana doğru olmalıdır və mən Baş nazir Paşinyana söylədim ki, bu Azərbaycandan Azərbaycana gedən yol olacaqdır və bununla bağlı hər hansı bir gömrük yığımları, nə yoxlamalar və yaxudsa sərhədçilərin təhlükəsizlik məsbəsindəkiləri olmalı deyil. Biz Naxçıvana getməliyik və tükək, əgər biz şərqi Xəzər regionundan Ermənistana gediş olarsa, sizdə həmin gömrük rüsumları olacaq. Amma Azərbaycandan Azərbaycana gediş, bununla bağlı hər hansı bir müdaxilə və yaxud yoxlamalar olmalı deyil. Bu bizim legitim hüququmuzdur. Və mən sizə söyləyə bilərəm ki, bizim müzakirə etdiyimiz məsələlərdən biri Brüsseldə, bildiyiniz kimi Charles Michel bu görüşü təşkil etdi. Bu, Rusiyanın Kaliningradla dəmir yolu xəttinin təcrübəsinə əsaslandı və bu mümkündür. Lakin Ermənistan bunu istəmir. Onlar istəyirlər, bizə bu çıxış verilməsin, bunun qarşısı alınsın və əgər biz bunu artıq gördüksə, yəni biz bunu etmiriksə, onlar başladılar şikayətlə çıxış etməyə və beləliklə biz bir çox müəmmalı bəyanatı Dövlət Departamentinin rəsmisindən eşitdik ki, yəni Birləşmiş Ştatlar qeyd etdi ki, əgər bu Ermənistandan keçməsə, onlar buna imkan verməyəcəklər. Yəni, biz də özümüzə sual veririk, bu nə deməkdir? Çünki biz bunu Ermənistana 3 il söyləyirdik. Əgər siz istəyirsiniz ki, bu erməni arasından keçsinsə, onda gedin erməni dostlarınıza bunu deyin. Onda siz İranla münasibətlərimizə necə müdaxilə edə bilərsiniz? Yəni, onlar deyirlər ki, biz buna icazə verməyəcək, imkan verməyəcək biz. Bu necə ola bilər? Bu, belə bir məsuliyyətsiz bəyanatlar hər hansı bir bu və ya digər tərəfə heç cür bir yaxşı bir tövbə vermir. Və əsuslar ki, bu əslində sabitliyi
və regiondakı proqnozlaşdırmanı daha da çətinləşdirir. O cümlədən bağlantı layihələrinə də belə təsir göstərir. Və yeri gəlmişkən, mən artıq bu haqda danışdım. Bizdə belə bir məlumat var. Türkiyəli tərəfdaşlarımıza gəldi. Qars-Naxçıvan gəmir yolunun ikincisi də planlaşdırılır. Və beləliklə artıq söylədiyim kimi, bu nəqliyyat dəhlizi olacaqdır ki, bu bir çox ölkələrin maraqlarına xidmət edəcək. Cənab Prezident, biz sizin vaxtınızı kifayət qədər almışıq, ancaq bizim hətta 10 nəfər var siyahımızda. İcazənizlə biz sualları qruplaşdıra bilərdik. Xeyr, gəlin olduğu kimi davam edək. Sülf Rachel Rudolph'a verilir. Cənab Prezident, mən əslən ABŞ-danam. Mən ancaq hazırda Çində yaşayıram, Guangdong vilayətində. Mən iki universiteti təmsil edirəm burada. Mənim sualım nəzərə alsaq ki, əsil sülh münaqişənin transformasiyasını nəzərdə tutur. Sizin ölkəniz hansı planları var ki, təşviq edici planları var ki, azərbaycanlılar o ərazilərə hansı şəkildə dönəcəklər və bu məsələ ilə də bu yolla da sülh təşviq ediləcəkdir. Mühüm bərpa proseslərindən əvvəl mənim təlimatıma əsasən məcburi köçkünlər arasında sorğu keçirilmişdir. Bu, təbii ki, dərc edilməmişdir, bu bizim daxili istifadəmiz üçün idi. Biz anlamaq istəyirdik ki, nə qədər insan qayıtmaq istəyir və onlar bu prosesi necə görürlər, çünki bu münaqişə 30 il davam etdi, yaşlı nəsil rəhmətə gedibdir, gənc nəsil isə ümumiyyətlə o yerləri görməyib, ona görə də bizə vacib idi bunu anlamaq və bir çoxları artıq ölkənin digər yerlərində işlə təmin edilmişdir və mən çox şadam ki, insanların mütləq əksəriyyəti dönmək arzusunu ifadə etdilər, ancaq biz bunu başa düşürük ki, onlar geri qayıdarkən haralara qayıdacaqlar. Biz onun üçün şərait yaradılmalıdır və biz elə bir misiya qoyduq qarşımıza ki, onlar qayıtmalıdır ən gözəl şəraitə. Bizim bəziləri yataqxanalarda qalırdı, amma 300 min yaxın məcburi köçkün evlərlə təmin edilmişdir. Ona görə də mənim hədəfim Qarabağda və Şərqi Zəngəzurda şəraitin ən yaxşı olmasıdır və proses başlayıbdır və hətta heç mənim gözlədiyimdən də geniş vüsət alıb bu proses. Siz Zəngilanda gördünüz balaca uşaqları, gəncləri, onlar bu yerləri heç vaxt görməmişlər və mən tez-tez ora səfər edirəm və orada insanlara sual verirəm, siz Bakıdan, Sumqayıtdan və digər böyük şəhərlərdən ötürü darıxmırsınız mı? Çünki o hal-hazırda uzaq bir kənddir. Ancaq onlar həzz alırlar bu həyatdan. Bəziləri oraları görüblər, ancaq onların övladları, nəvələri əlbəttə ki, o yerləri heç vaxt görməyiblər. Ona görə bu mənəvi bir faktordur və psixoloji bir faktordur ki, biz orada olmasa, bizim bütün orada etdiklərimiz hədər gedər. Ona görə də bu insanlar ora qayıtmaq istəyir və dünən də siz mənim nümayəndələrimdən eşitdiniz ki, biz şəhərləri necə planlaşdırırıq, orada ekoloji vəziyyət necə olacaq, bu o zonalar, yaşıl bərpa olunan enerji zonaları olacaq və əlbəttə işlə təmin olunma. Orada sənaye müəssisələri olacaq, bəziləri artıq yaradılıbdır, Ağdamda və Cəbrayılda, eyni zamanda Laçında da
mən tövsiyə edərdim ki, növbəti forum zamanı siz Laçına səfər edəsiniz. Bugün ən tam şəkildə məskunlaşmış şəhər Laçındır. Növbəti forum bildiyim qədər bahar aylarında keçiriləcək və siz ora getdikdə artıq orada minlərlə insan olacaqdır. Yəni, beləliklə, bu bizim planımızdır. Bugünə qədər işlər uğurla gedir, siz rəqəmlərdən xəbərdarsınız. 2026-cı ilin sonuna qədər 140 min adam ora köçürüləcək, bu çox real bir rəqəmdir. Azad olmuş ərazilərə gəldikdə biz eyni zamanda idarəçiliyin yeni modelini sınaqdan keçiririk. Siz onu gördünüz ki, orada prezidentin xüsusi nümayəndəsi institutu fəaliyyət göstərir. Bugün mən artıq 4 nümayəndə təyin etmişəm, daha çox nümayəndələr olacaq və bu artıq idarəçiliyin tamamilə yeni bir növüdür və bu müsbət təcrübə ola bilər ki, ölkənin digər hissələrinə də şamil edilsin. Bu mümkündür. Texnoloji inkişaf, ekoloji və işgüzar mümbit mühit planımıza daxildir. Biz ilk olaraq böyük məcburi köçkünlərin əksər hissəsini ora qaytarmalıyıq. Ancaq bu, bərpa və yenidən qurma işlərimizin yol xəritəsidir. Məsələn, biz Qarabağ və Şərqi Zəngəzuru yaşıl enerji zonası elan etdikdən sonra növbəti addım Naxçıvan Muxtar Respublikası ilə bağlı atıldı və orada biz Naxçıvanda da bərpa olunan enerji mənbələrinin inkişafına başladıq. Biz Naxçıvan Muxtar Respublikası ilə bağlı dövlət proqramı qəbul etmişik və o Qarabağ və Şərqi Zəngəzur proqramına bənzərdir. Böyük qayıdış proqramı adlandırır bu. Biz artıq beynəlxalq şirkətlərlə müqavilələr bağlamışıq. Onlar Qarabağda şəhər salma məsələlərini məşğuldurlar və eyni məsələdə eyni işdə Naxçıvanda aparılacaqdır. Mövcud infrastrukturu nəzərə alaraq və həm coğrafi baxımından, həm mədəni baxımından Qarabağ, Zəngəzur və Naxçıvan eyni məkandır, həm coğrafi, həm mədəni baxımından. Yəni, bu Azərbaycan böyük bir ərazisini əhatə edəcək. Dörddə birini mən dəyərdim və əlbəttə ölkənin digər hissələrində də şamil ediləcəkdir. Yəni, bu bərpa prosesi iqtisadi inkişafın aparıcı faktor olacaqdır. İnkişaf əmək resursu baxımından, əlbəttə bu Bakı və Sumqayıt üçün də çox vacibdir, çünki əhalinin sayı baxımından bu böyük şəhərlərdir. Yəni, məncə bu müxtəlif istiqamətdə müsbət təsir göstərəcəkdir. İlk növbədə təbii ki, keçmiş məcburi köçkünlər, onların ləyaqətli şəraiti və öz doğma yurdlarında yaşayışı nömrə bir məsələdir. Növbəti sual Yakub Koreba. Zatəliyyəri, cənab prezident, mən özüm Polşadanam. Mənim üçün burada olmaq böyük şərəfdir. Xüsusilə də mən may ayında ki, forumdan sonra sizin sözlərinizi dinləyərkən belə bir qənaətə gəldim ki, növbəti görüş çox nikbin şəraitdə keçəcəkdir və bu belə də oldu. Sizi və Azərbaycan xalqını qələbə münasibəti ilə təbrik edirəm. Mənim sualım regional inteqrasiya ilə bağlıdır.
müəyyən şərq tərəfdaşlarımız arasında nikbinlik hökm sürsə də, biz anlayırıq ki, Avropa inteqrasiyasının müəyyən çərçivəsi var. Bəlkə də Avropada olan rəy, strateji, uzun müddətli qərarların şərqdə olan tərəfdaşlarla bağlı qəbul edilməsi üçün o qədər münasib deyil. Mən soruşmaq istəyirəm, regional inteqrasiya üçün, əgər belə demək olursa, Cənub Qafqazdakı bir Benelux formasının yaradılmasına bir imkan ola bilərmi? Və istərdik ki, Tbilisi'nin də buna bağlı reaksiyası və xüsusilə İrəvanın reaksiyası olsun. Çox sağ olun. Sizin söylədiyiniz bütün bu məsələ əslində realist məsələlərdir. Təşəkkür edirəm. Zəfərimizlə bağlı söylədiyiniz sözlərə görə minnətdaram. Və yadımdadır, biz Şuşada görüşdük və çox sağ olun ki, yenidən gəldiniz. Əslində, bu da bizim məhz müzakirələrimizin bir hissəsini təşkil etdi. Biz öz Gürcüstanlı həmkarımızla, baş nazir Qaribaşvili ilə söhbət apardıq. İndi Cənub Qafqaz üçün bir fürsət yaranıb ki, ən azı məsləhətləşmələr bir prosesi başlasın. Düzdür, inteqrasiya haqqında danışmaq hələ tezdir. Düşünürəm ki, birinci məsləhətləşmələr Gürcüstanda bu yaxınlarda baş tutdu. O da bir beynəlxalq tədbir çərçivəsində həyata keçirildi və Ermənistan, Gürcüstan və Azərbaycan baş nazirləri görüş keçirdilər və bu müsbət bir işarədir. Düşünürəm ki, çox praktiki təsiri ola bilər. Əgər belə bir əməkdaşlıq baş tutarsa, bunu görə bilərik. Və son 30 illik müstəqillik dövründə biz gördük ki, ölkələr necə inteqrasiya edir, necə qarşılıqlı fayda gətirən birgə layihələri həyata keçirir və hansı şəkildə bu ölkələr Avropa İttifaqı üçün birgə olduqları zaman əhəmiyyətli olur, nəinki ayrılıqda. Və mövcud layihələrə gəldikdə, əlbəttə, bəli, bunlar həyata keçirilə bilər. Əgər biz sülh müqaviləsinə imzalasaq, bu baş tuta bilər. Amma bu əməkdaşlığa Ermənistan hansı tövbə verə bilər? Bu vaxta qədər bu sual açıq olaraq qalır. Çünki bu nəinki hüquq, o cümlədən məsuliyyət deməkdir. Azərbaycan və Gürcüstanın artıq böyük bəs imkanları var, neft, qaz kəmərləri, dəmir yolu xətti, indi isə enerji kabili çəkiləcək, ticarət, o cümlədən təhlükəsində bağlı olan məsələlər var. Bu yaxınlarda Bakıda müdafiə nazirlərinin görüşü keçirildi. Azərbaycan, Gürcüstan və Türkiyənin müdafiə nazirləri bir araya gəldi. Bu adidir və bizim üçtərəfli əməkdaşlığımız nəinki hərbi sahə ilə bağlıdır, o cümlədən iqtisadiyyat və digər sahələri əhatə edir. Əgər Ermənistan yaxşı qonşu olmaq və dəstək vermək bacarını nümayiş etdirə bilərsə, bu yenə də düşünürəm ki, açıq sualdır. Biz strateji düşünərək hesab edirik ki, Ermənistan yalnız bu yolla, yeganə bu yolla öz suverenliyini qoruyub saxlaya bilər və Ermənistan hökumətinə gəldikdə görürük ki, onlar xaotik olaraq bir qütbdən digər qütbə gedir və digər bir qütbə gəldikdə onlar hesab edirlər ki, onlar bununla xilas olunacaqlar. Bu belə deyil. Onlar sadəcə digər böyük qardaşı qazanacaqlar və bu böyük qardaş əvvəlki qardaşdan yaxşı olacaq, səmir olacaq deyək ki, bu belə deyil, çünki o uzaqdadır. Bu, əgər belə demək olarsa, bölgəyə o qədər bağlı olan qardaş deyil və o özünün siyasi və bəlkə də şəxsi ambisiyalarını və ideyalarını, maraqlarının dalınca gedir. Ona görə ən azı Ermənistan öz tərəfindən iradəsini bildirməlidir. Bu sülhə üçün artıq söylədim ki, ilk şərtdir. Lakin təkcə bundan söhbət getmir. Hal-hazırda biz
digər qonşuyla biz tərəfdaşıq və bu mümkündür və eyni zamanda barışıq prosesi getməlidir və təmaslar olmalıdır ziyalılar arasında, o insanlar məhz ictimai rəyə təsir göstərə bilən insanlar olmalıdır və beləliklə bu ədavət məsələsi kənara qoyula bilər və əgər biz öz heyətimizi İrəvandakı idman tədbirinə göndəririksə və Paşinyanın baş nazirinin gözü qarşısında Azərbaycan bayrağı yandırılırsa, bu nə kimi mesaj verir? Və dərhal nə baş verdi? Biz öz planlarımızdan çox böyük bir addımı geriyə atdıq. Və bu düşüncələrdən irəli gələrək, mənlə bilən bu çox həssas, emosional və belə bir çıxış idi və biz bir-birimizi təhlükəsiz şəraitdə bir-birimizə səfərlər edə bilərikmi? Bu hələ ki, sual altındadır. Lakin bilirəm ki, Gürcüstan hökuməti bu fikirlərlə bölüşür. Bizim hələ də aydın şəkildə Ermənistan tərəfindən bu arzunun ifadə olunmasını görməmişik, amma əgər bu baş verərsə, onda biz başlaya bilərik. Onda onlar özlərini də daha çox təhlükəsiz hiss edərlər. Bizim burada gürcü dostlarımız bilirlər ki, Gürcüstanın təhlükəsliyi tam düzgün istiqamətdədir. Yəni, böyük oyunçular arasında nə baş verirsə versin, onların etibarlı təchizat mənbəyi var. Onlar bilirlər ki, Azərbaycan etibarlı tranzit marşrutdur və o cümlədən Gürcüstan da belə bir rol oynaya bilər və bir-birinin qarşılıqlı bu əlaqələri bizi gücləndirir, bizim dostluğumuzu möhkəmləndirir. Tutaq ki, elektrik enerjinin istehsalına bağlı layihə, qaz, yanacaq, tranzit, yük daşımalar üçün marşrutların açılması bu var. Amma Zəngəzur dəhlizin 3 il ərzində açılmaması bunun Ermənistan qarşısını alırdı. Və Türkiyə, biz bunu fəal şəkildə təşviq edirdik. Digər ölkələr buna qoşulurdu. Onlar bunun qarşısını alır. Mənə gəlir, onlar yenidən düşünməlidir. Və həmçinin, fikrimcə, onlar anlamalıdırlar ki, sizin böyük qardaşınız nə qədər güclü olursa olsun, siz burada, bu ölkələr arasında yaşayırsınız, bu məkanda. Zatəalləri, mən Argentina təmsil edirəm. İcazə verin həmkarlarıma qoşularaq bizə göstərilən qonaqpərvərliyə görə təşəkkürümü bildirim. Mənim ondan ibarətdir ki, siz ərazi bütövlüyünüzü bərpası istiqamətində ordu quruculuğuna nə qədər vaxt sərf etmişsiniz? Mən hesab edirəm ki, bu növbəti bir konfransın mövzusu ola bilər. Qısa sualdır, ancaq cavabım ya çox qısa, ya çox uzun ola bilər. Vaxtımız təbii ki, azdır, ancaq bu hazırlıq uzun illər davam edib. İlk olaraq iqtisadi iyyət baxımından biz özümüzü təmin edən iqtisadiyyat yaratmalıydıq ki, heç bir ölkədən asılı olmayaq. Siyasi müstəqillik, qərarların qəbul edilməsi əlbəttə ki, Bakıda baş verməli idi, digər paytaxtlarda yox. Bəzən müxtəlif ölkələrdə belə hallara rast gəlirik. Cəmiyyətin səfərbər olması, gənc nəsil vətənpərvərlik ruhunda tərbiyə edilməli idi. Ailələrdə, mən deyərdim, nömrə bir məsələ ailələrdə vətənpərvərlik ruhunun hökm sürməsidir. Bu təkcə məcburi köçkünlərin ailələrinə aid deyil, bütün ailələrdə və məktəblərdə. Bunlar əsas faktorlar idi.
silahlanma, texnologiya, əlbəttə bu çox vacibdir ki, itkilərin sayı azalsın. Bu, itkilərin azalmasına xidmət edir, əlbəttə ki, biz bu müharibədə dağlara çıxırdıq və bizim itkilərimiz Ermənistanın itkilərindən iki dəfə artıq olmalı idi. Onlar müdafiə olunurdu. 6 müdafiə həddi var idi. Ancaq və onların da ixtiyarında silahlar var idi. Ancaq əlbəttə ki, hərbiçilərimizin təlimləri və onların vətənpərvərlik ruhu bu başlıca məsələlərdir. Şuşada olanlar bilir və gördülər ki, biz hansı dağları yüngül silahlarla qalxmalıydıq ki, Şuşanı azad edək. Yəni, buna uzun illər sərf edildi, ancaq bu faktorlar və cəmiyyətin bütün segmentlərinin səfərbər edilməsi bu milli ideya ətrafında qələbə mümkünsüz olardı. Çalışdım mümkün qədər qısa danışaq və gələn dəfə konfransı o mövzuya həsr edərik və mən sizin qarşınızda saatlarla danışaram. Buyurun, növbəti sual Bristol'un. Mr. President, thank you for your gracious invitation. Cənab Prezident, dəvətinizə görə təşəkkür edirəm. O, sizin bayaq qeyd etdiyiniz o gözəl ölkələrdən birindənəm. Onda niyə belə uzaq oturmuşdunuz siz? Amma, Cənab Prezident, mən razıyam ki, müəyyən anlaşma ilə bağlı müəyyən problemlər var. Biz bununla bağlı nə edə bilərik? Bu gün Dubayda da iqlimlə bağlı konferans edir, keçir, orada gənclər iştirak edir. Ancaq növbəti konferans Azərbaycanda ola bilər. Siz hidrogen, bərpa olunan enerji haqqında danışırdınız. Mən fikrimcə yaxşı fikir olardı ki, bu tədbir Azərbaycanda keçirilsin. Çünki qaz istehsal edən ölkələr kömürü əvəz edilməsi işində böyük töhfəsi ola bilər. Və hesab edirəm ki, Bakıda iqlimlə bağlı böyük konferans keçirə bilər. Təşəkkür edirəm. Mən razıyam ki, bu gözəl fikirdir. Biz bunun üzərində işləyirik. Burada məsələləri qabaqlamaq istəməzdim. Ümid edirəm ki, tezlikcə bununla bağlı, COP29-la bağlı biz namizədliyimizi irəli sürmüşük. Müəyyən, əlbəttə ki, problemlər var. Konferansı Bakıda keçirilməsi üçün ümid edirəm ki, tezliklə müəyyən problemlərin həllinə nail olacaq və bu sülh istiqamətində növbəti mühüm addım ola bilər. Azərbaycan COP29-un ev sahibliyi etməyə hazırdır. Bizim göstərə biləcəyimiz nailiyyətlərimiz çoxdur. Sovet İttifaqının süqutundan sonra bizə miras qalan tamamilə dağıdılmış neft-qaz infrastrukturu var idi. Neft hasilatı kəskin azalmışdır və Bakı ətrafındakı ərazilər bu bir ekoloji, bir faciə mənzərəsi idi. Yəni, bugün bizim Olimpiya stadionumuzun yerləşdiyi ərazi əvvəlki vaxtını görsəydiniz, bizim su idman sarayımızın yerləşdiyi ərazi, onlar neft gölməkələri idi, böyük bir neft gölləri idi və bu əraziləri təmizləmək üçün biz çox böyük vəsait xərclədik və biz onu nümayiş etdirdik ki, biz təkcə enerji mənbələrini hasil etmirik, biz həm də əraziləri təmizləyirik və ekoloji tarazlığı bərpa edirik. Eyni zamanda 2,6 trilyon qaz ehtiyatı olan ölkə və mövcud boru kəmərləri sisteminə malik olan ölkə, biz öz enerji təhlükəsizliyimizi tam təmin edirik. Amma bununla yanaşı, biz bərpa olunan enerjiyə və s. yatırırıq. Bu da böyük bir məsuliyyətin göstəricisidir.
bu praktiki cəhətdən artıq onun icrasına başlanılıbdır və biz elektrik enerjisinin istehsalı üçün və ya qeyd etdiyim kimi qazı azaltsaq onun istehsalı üçün bərpa olunan enerji sayəsində 50% azaltsaq biz 2,5 milyard kubmetr qazı Avropaya nəql edə bilərik. Bu hər tərəf üçün uduşlu bir variantdır və sonuncu maneələrdən biri artıq aradan qalxıb, COP29-un qalxacaq. COP29-u biz bu günlərdə Bakıda COP29-u bir yerdə iştirak edəcək və o zaman da ADO Universiteti də məhz bu mövzuda forum keçirə bilər. Növbəti sualımız Valentina Şabert. Təşəkkür edirəm, cənab prezident. Bugün burada olmaqdan şərəf duyuram. Biz Şuşada da olmuşam. Qarabağda ətraf mühitə dəyən ziyan haqqındadır bu 30 illik işğal nəticəsində. Sentyabr ayında qalan ərazilərin azad edildən sonra həmin orada vəziyyətlə, ekoloji vəziyyətlə bağlı nə söylə bilərsinizsə, o cümlədən Ermənistanın və orada fəaliyyət göstərmiş özəl şirkətlərin məsuliyyətə cəlb edilməsinə bağlı nə söyləyə bilərsiniz? O şirkətlərə gəldikdə, o şirkətlər işğal olunmuş ərazilərdə qeyri-qanuni fəaliyyət göstəriblər. Bununla bağlı artıq proses başlayıb, onlar məsuliyyətə cəlb olunacaqdır və o şirkətdə ən azı hansılar ki, məhz orada mədənlərdə, məhz qızılın hasilatı ilə bağlı, digər məhz sərvətlərin hasilatı ilə bağlı məşğul olublar. Amma bilirsiniz ki, bu müəyyən vaxtı tələb edir. Artıq 3 ildir ki, biz fəal mərhələdəyik və müxtəlif hüquq şirkətləri ilə çalışırıq ki, o şirkətlər bizim milli sərvətlərimizi talayıblarsa, onları məsuliyyətə cəlb edək. İndi isə yenidən belə azad olunmuş ərazilərə gəldikdə vəziyyət öyrənilir. Bununla bağlı xüsusi heyət çalışır. Orada müxtəlif dövlət orqanları nümayəndələri təmsil olunub. Hal-hazırda monitoring davam edir. Hər bir kənd, hər bir sahə, məkan üzrə qiymətləndirmə işləri aparılır ki, iqtisadi, belə qeyri-qanuni iqtisadi fəaliyyətin ekologiyaya verdiyi bu zərəri hesablayaq. Təbii ki, sentyabr ayındakı o əməliyyat nəticəsində azad edilmiş əraziyə gəldikdə, orada əsasən ermənilər məskunlaşmışdır və onlar məhz daha çox ətraf mühitlə bağlı yox, ümumiyyətlə mülkiyyətlə bağlı olar zərər vurmuşlar. Amma 60 minə yaxın hektar Kəlbəcər rayonunda meşələr qırılmışdır, kəsilmişdir. Bu bizim PEK ilə əldə etdiyimiz foto şəkillərdə əks olunubdur. Həmçinin trans sərhəd çaylarının çirklənməsi ilə bağlı narahatlıq var. Xüsusən də Oxçu çay, Zəngilan rayonundan keçən çayın suyu artıq sarı rəngdədir və bu da sözün əsl mənasında ekoloji bir fəlakətdir. Yenə də biz 2020-ci ildə azad olunmuş ərazilərdə ətraf mühitə dəymiş zərərin hesablanması ilə bağlı işləri davam etdiririk. İndi isə biz mülkiyyətə dəymiş zərərlə bağlı hesablamalar aparırıq və qeyri-qanuni fəaliyyətin nəticələrini nəzərdən keçiririk ki, çünki burada nəinki separatçıların özləri, o cümlədən müxtəlif ölkələrdə olan erməni diaspora nümayəndələri bu fəaliyyətlərlə məşğul olubdur. Onlar ədalət mühakiməsi qarşısında cavab verməlidirlər və biz onları bununla bağlı, onlarla bağlı işləyirik. Jean de Brabander, Zat Əlləri, ilk öncə mən əvvəlki çıxış etmiş şəxslərə qoşularaq burada Qarabağla bağlı sual vermək istərdim.
Cənab Lalonde, o gözəl ölkənin nümayəndəsi, mən də o cümlədən həmin o ölkənin nümayəndəsiyəm, Belçikada Tədqiqat İnstitutunun müşaviriyəm. Biz müəyyən tədqiqatı aparmışıq, onun müəyyən qismini və hissəsini artıq orta dəhlizlə bağlı fikirlərimizi irəli sürmüşük. Və beləliklə biz Peter Frankopan'ın kitabını oxuduqdan sonra bölgəyə daha böyük diqqətlə yanaşmaq qərarına gəldi ki, lakin mən əslində heç bunu gözləməzdim ki, orta dəhliz bu qədər əhəmiyyətli olsun. Sualım belədir. Daha artıq belə xüsusi bir sualdır. Artıq bu müzakirə olunmuşdur. Başqa məsələlərə mən toxunmaq istəməzdim. Dənizdə olan yük daşımalara gəldikdə, Aktau, Bakı və Türkmənbaşı limanları arasında həmin dənizlə yük daşımalarını həyata keçirən personal üçün onların bacarıqlarının, biliklərinin artırılması ilə bağlı bəlkə üç tərəfli əməkdaşlıq ola bilər və bununla bağlı Türkmənistan tərəfi ilə bağlı məhz təşəbbüs olmuşdur. Azərbaycan Mərkəzi Asiya ölkələri üçün, xüsusən də Qazaxstan və Türkmənistana öz transit imkanlarını təqdim edibdir və Xəzərin şərq sahilində yerləşən ölkələrdən, digər Mərkəzi Asiya ölkələrindən və Çindən gətirilən yüklər artıq bu marşrutla daşınır. O cümlədən bizim tankerlər dənizdə, dəniz vasitəsilə həmin bu nefti və digər karbohidrogenləri daşıyır və bu ilin əvvəlindən 1,5 milyon ton xam neftin Qazaxstanın limanından daşınması ilə bağlı razılıq əldə olunubdur. Düzdür, bu az da olsa, lakin bu çox yaxşı bir layihədir. Bu sayəsində Bakı-Tbilisi-Ceyhan daha böyük buraxma qabiliyyətindən istifadə etmək imkanını yaradır. Təbii ki, bizim Xəzərin digər sahilində yerləşən tərəfdaşlarımız üçün bu təchizat yollarının şaxələndirilməsi deməkdir. Bu da tam aydındır. Hazırda biz bizim gəmi qayırma zavodunun istehsal gücünün genişləndirilməsi üzərində çalışırıq. Bununla bağlı fikirlərimiz çox nikbindir. Hazırda həmin zavodda bütün növ gəmilər istehsal oluna bilər. Əgər biz müqayisə üçün desək, 12 min tonluq tankerlərə gəldikdə 6 bu cür tanker bir il ərzində istehsal edilə bilər. Zavodun gücünün artırılması, yəni 10-15 arası gəmilər olacaq. Bunların sırasında sırf tankerlər deyil, o cümlədən bərə və digər dəniz nəqliyyatı növləridir. Bu, əslində, orta dəhlizin əhəmiyyətinin təzahürüdür. Bu, bizim məhz potensial yük daşımalarla bağlı mövqeyimizin təzahürüdür. Və əlbəttə ki, Trans-Xəzər marşrutunun əhəmiyyəti yalnız və yalnız artacaq. Hazırda biz öz ticarət dəniz limanımızın gücünü artırmaq üzrəyik. 15 milyon tondan 25 milyon tona qədər qaldırmaq istəyirik. Əslində, biz bunu planlaşdırmırdıq, çünki bizdə heç 15 milyon ton yox idi. Və həmçinin 1 milyon TU gücünün əlavə edilməsi gələn 2-3 il ərzində baş tutmalıdır və təbii ki, bu da bizim orta dəhlizə verəcəyimiz töhfə olacaq. Eyni zamanda biz müvafiq rəsmilərdən ibarət nümayəndə heyətlərinin görüşlərini keçiririk. Azərbaycan, Türkiyə, Qazaxstan və Gürcüstan artıq əməkdaşlıq formatını formalaşdırıblar. Artıq söylədiyim kimi, onlar tariflər və rəqəmsal format üzərində işləyirlər. Gömrük orqanları da əməkdaşlıq edir, çünki gömrük
de çok vaxt sərf olunur. Çünkü gömrük sahasında bu vaxtın azaldılması bu marşrutu daha yaxşı cəlb edici edər və əgər bu ölkələrin gömrük orqanları daha sürətlə işləsə, təbii ki daha az vaxt sərf olunacaqdır. Təbii ki, dəmir yolunun məhz fiziki imkanlarının daşıma imkanlarının artırılması bu da bu sahədə də iş aparılır. Azərbaycan ərazisində bu işlər görülüb. Biz həmçinin şimal-cənub marşrutu üzərində işləyirik. Azərbaycan ərazisindən bu yük daşımalar aparılır və bizim tərəfimizdə işlər tam bərpa olunubdur və başa çatdırılıb. İndi isə biz eyni şəkildə şərq ilə qərb arasındakı olduğu bu marşrutla müqayisədə eyni bir tərzdə biz Rusiya ilə İranla sərhəd olan həmin nöqtəyə qədər biz dəmir yolunun imkanlarını genişləndirmək istəyirik ki, bu da əslində orta dəhlizin bir hissəsi olacaq. Çünki bu həmçinin cənub qərb ola bilər, tutaq ki, Fars körfəzindən, Azərbaycan ərazisindən, daha sonra Gürcüstan vasitəsilə gedə bilər və yaxud da şimal istiqamətində yüklər daşına bilər və yeri gəlmişkən bunu artıq bir neçə Rus şirkətləri istifadə edir. Və Azərbaycan ərazisindən Gürcüstan vasitəsilə Avropaya çıxış təmin edilir. Və burada müsbət amillərdən biri bu yaxşı bütün ölkələr arasında Mərkəzi Asiya, Azərbaycan, Gürcüstan və Türkiyə arasındakı olan yaxşı münasibətlərin olmasıdır. Bu mühüm bir amildir. Və həmçinin bu ümumi faydası var. Müştərək ümumi faydası var. Və əlbəttə ki, bir şərhi də burada bildirim, son geosiyasi vəziyyət və geosiyasi dəyişikliklər, yük daşımalar sahəsində əlbəttə ki, əgər belə demək olarsa, yəni əsasən və Xəzər vasitəsilə bu yük daşımalar marşrutuna tövbə verdi. Söz verilir. İlayda Nirşara, təşəkkür edirəm. Mən Londonda fəaliyyət göstərən institutdanam. Digər iştirakçılar kimi də mən Zəngilanda olmağından məmnun idim. Mən Şuşada da səfərdə olmuşam. Sizin orada nümayəndələrinizlə görüşməkdən məmnunam. Sualım belədir. Azərbaycan texnoloji innovasiyalar, süni intellekt və onun regional təsirini necə görür və digər texnoloji cəhətdən inkişaf edən ölkələrlə münasibətləri necədir? Siz bu haqda artıq danışdınız, ancaq Azərbaycanın əlbəttə ki, regional sabitliyi və əməkdaşlıqda rolu, xüsusilə də Ukrayna münaqişə fonunda. İqtisadi texnoloji inkişaf və rəqəmsalma bizim gündəliyimizdə prioritet məsələlərdən biridir. Oktyabr ayında biz Astronavtika Kongresinə çox mühüm bir tədbirə ev sahibliyə etdim. Yeri gəlmişkən bunu biz ikinci dəfə ev sahibliyə edirik. İlk dəfə bu 1973-cü ildə Bakıda keçirilib və ikinci dəfə yenidən Bakıda keçirildi 50 ildən sonra və orada açılışda biz bu məsələni müzakirə etdik və süni intellekt tədqiq edən cənab Harari o süni intellektin təhlükəsi və potensialı haqqında danışdı. Olduqca maraqlı təqdimat idi. Biz də bunun üzərində işləyirik. Biz Rabitə Nazirliyimizi Rəqəmsal Transformasiya və Nəqliyyat Nazirliyinə çevirdik. Bizim bu sahədə müəyyən təcrübəmiz var, bizim kosmik sahədə də təcrübəmiz var, bizim 3 peykimiz var və yeni layihələr nəzərdə tutulubdur və bu
bizim hazırlığımızı nümayiş ettiren faktörlerden biri odur ki, Davos İqtisadi Forumu Azərbaycanı 4. Sənaye İnqilabın mərkəzi kimi seçibdir. Bir neçə ildən öncə bu mərkəz açılışı olubdur və biz qürur hissiyle deyə bilərik ki, həmin mərkəz Qafqaz və Mərkəzi Asiyanı əhatə edir və biz fəal şəkildə çalışırıq ki, o çağırışların ötəsindən gələk ki, bu 4-cü sənaye inqilabla bağlıdır. Xüsusilə də bu iş yerlərinin yaradılması məsələsi, bizim müsbət demografik inkişafımız var, bu müsbət faktordur. Bununla yanaşı, bu bizi məcbur edir ki, biz əhalinin işlə təmin edilməsi məsələsində daha fəal işləyək. Bizim müstəqillik dövründə əhalimizin sayı 7-dən 10 milyona qalxıbdır və əlbəttə bu bizim iqtisadi və sosial inkişafı baxımından mühüm əhəmiyyət kəsb edir. Sənaye inqilabı nəticəsində müəyyən iş növləri aradan qalxacaq və bu bizim insanlarımız üçün böyük problemlər yarada bilər və gənc nəsil buna hazır olmalıdır ki, müəyyən peşələr artıq mövcud olmayacaqdır və gənc nəsil artıq bunu planlaşdırmalıdır və bu baxımdan bir çox işlər görülməlidir Elm və Təhsil Nazirliyi tərəfindən. Bu nazirlik də yeni transformasiya edilibdir. Əvvəl təhsil nazirliyi, indi isə elm və təhsil nazirliyi və peşə hazırlığı. Biz də buna böyük əhəmiyyət veririk. Bütün bunlar texnoloji inkişaf, təhsil və beynəlxalq təmaslar və aparıcı informasiya texnologiyaları, kampaniyaları ilə şirkətlərlə əməkdaşlıq. Deməliyəm ki, bütün şirkətin mütləq əksəriyyəti ilə bizim çox gözəl əlaqələrimiz var. Bununla da Azərbaycan iqtisadi və texnoloji inkişafın mərkəzi kimi özünü təqdim edə bilər. Neft və qaz layihələrimiz tam başa çatıbdır. Bugün biz artıq mühüm yaşıl enerji, yaşıl hidrogen layihələr üzərində çıxırıq. Xüsusilə də transmisiya və Avropaya ixrac və mərkəzi Asiya ölkələrində də yaşıl enerji ilə bağlı böyük layihələr var. Biz artıq Xəzər dənizin dibi ilə elektrik kabelinin aparılmasını və fiber optika internet kabelinin aparılması və Azərbaycan coğrafiyası buna imkan verir. Əlbəttə, infrastruktur olmadan coğrafi yerləşmə sadəcə xəritədə bir nöqtədir. Ona görə də biz bunu planlaşdırırıq. Biz prosesdən irəlidə getməyə çalışırıq ki, və müəyyən texnologiyalar icad edənlərlə bir arada çalışmalı. Bugün əlbəttə ki, biz müəyyən müasir texnoloji innovasiyaların istehsalçısı deyil Azərbaycan, ancaq bunun da vaxtı gələcək. Ancaq o innovasiyalara ölkəmizdə tətbiq edilməsi üçün bizim təlim görmüş personalımız olmalıdır və bunlar bağçadan və məktəbdən başlayır. Sizin digər də bir sualınız var idi və sualım oydu, Azərbaycan regional əməkdaşlığı və sabitliyi necə təşviq edir Ukraynadakı müdafiə fonunda? Bu baxımdan Azərbaycanda vəziyyət sabitdir, bizim daxili vəziyyətimiz xarici faktorlardan asılı deyil. Əlbəttə, sərhədlərimizin hüdudlarından kənarda baş verən proseslər ciddi narahatlıq doğurur. Biz bunu hər zaman nəzərə almalıyıq. Lakin daxili risklərə gəldikdə onlar elə bir ciddi risk və çağırışlarımız yoxdur. Ərazilərimizin və sərhədlərimizin düzgün müdafiə edilməsi üçün biz zəruri layihələr
həyata keçiririk ki, hər hansı xarici risklərdən özümüzü sığortalayaq. Akram Umarov, Zati Aliləri, mən Taşkentdən olan institutu təmsil edirəm. Bugün burada olmağımdan şərəf duyuram və bütün həmkarlarım kimi də mən azad olmuş ərazilərdə həyata keçirilən iri miqyaslı bərpa işlərindən dərin təəssürat aldım. Ağdamda və digər ərazilərdə. Mənim sualım Azərbaycan və Mərkəzi Asiya arasında olan münasibətlərə aiddir. Əvvəllər də xalqlar arasında çox sıx təməslər olub və məşhur alim Həsən Əliyev mənim babamın yaxın dostu olub və bir neçə dəfə babamın evində qonaq olub. Bugün isə artıq həmin bağlantılar artıq siyasi və iqtisadi əməkdaşlığa çevrilir. Siz Orta Asiya liderlərinin görüşündə də iştirak etdiniz. Bu da mühüm hadisədir. Siz praktiki prioritetləri, Azərbaycan prioritetlərini necə görürsünüz və bu işdə hansı çağırışlar var Azərbaycan Mərkəzi Asiya ölkələri arasındakı o münasibətlərlə bağlı? Təşəkkür edirəm. Siz olduqca vacib faktoru qeyd etdiniz. Bizim əsrlər boyu dostluq və əməkdaşlığımız olubdur. Xalqlar arasında olan bu əlaqələr və təmaslar və bu xatirələr məhz bugünkü inkişafın təməlində dayanır. Müstəqilliyimizin ilk illərində hər bir ölkəmiz müəyyən problemlər və çağırışlarla üzləşirdi. Daxili məsələlər və problemlər var idi. Bəzi ölkələrdə, məsələn, Azərbaycanda bu çox ciddi problem idi. Tacikistandakı vətəndaş müharibəsi, hər bir ölkənin özünün çağırışları var idi. Biz bununla məşğul iduq, dövlətçiliyimizi qururduq, möhkəmləndirirdik, iqtisadiyyatı inkişaf etdirirdik və suveren ölkələrimizi qururduq. Bu, olduqca çətin bir məsələ idi. Biz bunu sıfırdan edirdik. Xüsusilə nəzər alsaq ki, bizim maliyyə resurslarımız məhdud idi və qarşımızda duran vəzifə siyasi sabitliyi təmin etmək idi. Təbii idi ki, hətta o vaxtı Mərkəzi Asiya ölkələrin öz arasında da o qədər də sıx əlaqələr yox idi. Amma son illərdə Mərkəzi Asiya ölkələri daha inteqrasiya edib bir-biri ilə və mən bu yaxınlarda Bakıda keçirilmiş SPECA zirvə toplantısında çıxış etdim. Orada Mərkəzi Asiya ölkələrinin bütün liderləri iştirak edirdir və orada dedim ki, siyasi sabitlik bizim üçün, hamımız üçün çox mühüm faktordur. Xüsusilə bugün biz görürük ki, qeyri-sabitlik dalğası, mən deyərdim, bizim regionu bürüyübdür və təkcə bir regionda deyil, dünyanın müxtəlif bölgələrində. Mərkəzi Asiya dövlət başçılarının zirvə toplantısında iştiraka dəvət, mən orada fəxri qonaq qismində iştirak edirdim. Bu, mənim üçün böyük ehtiramın təzahürüdür və bizim dostluğumuzun göstəricisidir. Bütün Mərkəzi Asiya ölkə liderlərlə mənim çox yaxşı və dost münasibətlərim var. Artıq söylədiyim kimi, xalqlar arasındakı olan münasibətlər də əsas təşkil edir və indi həyata keçirdiyimiz layihələrə gəldikdə, bununla biz daha yaxından inteqrasiya olunuruq və SPECA summitinin burada təşkil olunması, bildiyiniz kimi, bu BMT-nin Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün tərtib etdiyi xüsusi proqram əsasında baş vermiş bir fəaliyyət idi. 25 il öncə bu proqram tərtib edilmişdir. Azərbaycan isə həmin bir sahəyə yaxın olan bir ölkədir və beləliklə biz konkret proqramlarla biz işbirliyi qura bilərik. Bu haqda artıq danışırıq.
bizim siyasi temaslarımız karşılıklı şekilde fəallaşır, avtomatik şəkildə bütün beynəlxalq təsisatlar daxilində, o cümlədən BMT və digər qurumlarda siyasi dəstək veririk. İqtisadiyyatlarımıza gəldikdə görürük ki, qarşılıqlı ticarət artır, energetika və nəqliyyat dəhlizləri, marşrutları bizi birləşdirir. Hazırki reallıqdan irəli gələrək Azərbaycan ərazisi bu marşrut bir çox Mərkəzi Asiya dövlətləri tərəfindən prioritet hesab edilir. Artıq söylədiyim kimi bizim burada gördüyümüz işlər bizə bütün növ yüklərin daşınmasına imkan yaratdı. Əks istiqamətdə də bu yük daşımaları ola bilər və əlbəttə ki, Avropanın mühüm qurumları, onların rəhbərləri Mərkəzi Asiya ölkələrinə səfərlər edir. Beləliklə, qarşılıqlı iş birliyinə gəldikdə biz bunu tərəfdarıyıq və əlbəttə ki, Mərkəzi Asiyadan olan yüklər, həmin istiqamətdən gələn yüklər Azərbaycan ərazisindən keçir. Xəzər dənizi yeganə bir bizi ayıran bir maneədir. Lakin müasir texnologiyalarla və qurduğumuz yeni gəmilər, istehsal etdiyimiz, yığdığımız gəmilər bundan aradan qaldırmasına imkan yaradacaqdır ki, biz böyük nikminliklə baxırıq. Təbii ki, biz burada mən təfərrüatların hamısını qeyd etməyəcəyim, lakin bizim böyük bir sərmayə layihələrimiz həyata keçirilir və həmin çərçivədə milyonlarla dollarlar məhz qarşılıqlı sərmayə formasında yatırılır və bu sırf energetika sahəsinə aid deyil. Bir daha söyləməliyəm ki, bu yeni və çox müsbət nəticələrə gətirən reallıqdır. Sağ olun. Tengiz Paladze. Çox sağ olun, cənab prezident. Mənim adım Tengiz Paladze-dir. Mən Gürcüstanlıyam, lakin mən Avropadakı olan İqtisadiyyatla bağlı Tədqiqat İnstitutu üçün çalışıram. Cənab prezident, yaratdığınız fürsətə görə təşəkkür edirəm. Həmçinin biz Zəngilanı görmək imkanını əldə etdik və orada əldə etdiyiniz bütün nailiyyətlərlə sizi səmimi qəlbdən təbrik edirəm və əslində mənim Gürcüstanla, Avropa ilə sülh prosesi ilə bağlı nəzərdə tutduğum suallara siz artıq öz cavablarınızda cavab verdiniz. Mən Azərbaycana böyük uğurlar arzulayıram sadəcə. Çox sağ olun. Mən də sizə və bütün gürcü qardaşlarımıza Azərbaycanla bağlı söylədiyiniz xoş sözlərə görə təşəkkürümüzü bildirəm. Cənab prezident, biz demək olar ki, 3 saat ərzində biz söhbətimizə aparırıq və sonuncu suala gəlib çıxırıq. Bəli, biz görüşümüzün sonuna gəlib çıxırıq və mən Cenevrədə observatoriya təşkilatını təmsil edirəm. Mənim sualım məcburi köçkünlərlə bağlıdır. Cənab prezident də qayıdışın həll edilməsində mina təhlükəsi haqqında danışdı və qeyri qoşulmama hərəkətinin sammiti çərçivəsində siz qlobal təşəbbüslə çıxış etdiniz və təklif etdiniz ki, 18-ci dayanıqlı inkişaf məqsədi əlavə edilsin və bu məqsəd minalarla, mina təhlükəsi ilə bağlı olan məqsəd olmalıdır. Mən Cenevrədən gəlmişəm və bizim bir çox qəhətlərimiz, vətəndaş cəmiyyətinin əksər hissəsi, o cümlədən digər bizim tərəfdaşlarımız bu təşəbbüsdə sizin tərəfdaşınız ola bilər. Ona görə mən sadəcə bu mesajı sizə çatdırmaq istəyirəm ki, bu təşəbbüsü mən Cenevrənin beynəlxalq təşkilatlarında təqdim etməyə çalışacağım və dəstək verəcəyik və sizin irəli sürdüyünüz bu layihəyə biz dəstək verəcəyik. Çox sağ olun ki, bunu qeyd edirsiniz. Bəli, bizim qoşulmama hərəkatında sədirliyimiz sona çatır. 4 il ərzində biz sədir olduq. Həm bu hərəkatın təsisat baxımından inkişafına töhfə verdik, həm böyük təcrübə, beynəlxalq təcrübə qazandıq, təmaslarımızı qurduq. 119 üzv dövlətlə birgə biz zirvə görüşünü təşkil etdik. Məhz humanitar, məhz minalardan təmizlənmə əməliyyatlarına gəldikdə bu
bizim təşəbbüsümüz, bizim bu ağrılı, acılı təcrübəmizə əsaslanır. Biz insanlarımızı, onların daha doğrusu həyatını itiririk. Demək olar ki, hər həftə belə hadisə baş verir, elə dünən, əfsuslar olsun ki, digər bir hadisə baş verdi, bir istehkamçı bir ağır vəziyyətə düşdü, 300-ə yaxın insan bundan əziyyət çəkib, 65 qurbanımız olub və biz Ermənistan tərəfinə müraciət etdik. Onlar müəyyən xəritələri verdilər, lakin onların heç bir faydası olmadı. Hesab edək ki, əgər hətta xəritələr, onların verdiyi xəritələr düzgün olsaydı belə, bizim xeyli bununla bağlı minalar partlayışı hallarımız olubdur və hətta müharibədən sonra onlar yüzlərlə minaları təmas xətti olacaq yerlərdə basdırıblar. Bu da yəni separatçı qüvvələrlə Azərbaycanın silahlı qüvvələri arasında olan yeni təmas xəttində olan yerləridir ki, və o minalardır ki, hansılar ki, Ermənistanda 2021-ci ildə istehsal olunubdur və biz Rusiyanın sülh məramları və Türkiyənin monitoring missiyasının üzvlərini dəvət etdik və həmin minaları onlara göstərdik. Bu, onu göstərir ki, bu erməni terroru davam edir. Və sual indi başqa bir rakuşda verilməlidir. Axı, o minalar 2-ci Qarabağ müharibəsindən sonra Qarabağa necə daşınıb? Axı, orada Rus sülh məramları dayanırdı. Bu, sual açıq qalır. İndi isə minalarla yanaşı, biz hesab edirik ki, təxminən 1 milyona yaxın orada olmasının zənn edirik. Onlar bizə təxminən 400 min mina ilə bağlı xəritələri veriblər, lakin o xəritələrin dəqiqliyi tam deyil. Və istənilən bir halda biz məcburi köçkünləri orada qaytaranda biz onlara mesaj veririk ki, onlar ehtiyatlı olmalıdırlar. Çünki bəzi məhdudiyyət olan sahələr var, ora daxil olmaq olmaz. Çünki biz orada müəyyən işarələri qoymuşuq. Əfsuslar olsun ki, bu bizi faciələrdən sığortalanmır və bu məsələ ola bilsin ki, gələn 10 illiklər ərzində də qalacaqdır. Və Balkanlarda baş vermiş hadisələr hələ 30 il həmin hadisələrdən sonra keçibdir. Yenə də orada eyni problemlər qalır. Yəni, biz çalışırıq, mümkün qədər sürətlə işləyək, lakin bu lənk prosesdir. Bizə avadanlıq və ixtisaslı personal çatışmır. Avadanlıq alına bilər, lakin personala gəldikdə bu xüsusi bir işdir. Bu da vaxt tələb edir. Biz həmçinin çalışırıq beynəlxalq şirkətləri dəvət edək, lakin sizə söyləyə bilərəm ki, onların irəli sürdüyü bir kvadrat metrinə olan xərclər 15 qat bizim məhz çəkdiyimiz xərclərdən artıqdır. Yəni, ona görə belə bir qayıdışı olan xərclər qəbul edilməz səviyyəyə qalxır. Ona görə beynəlxalq təhsilatlara gəldikdə biz ümid edirik ki, onlar bu işdə bizə dəstək versinlər. Yəni, bunu məqsəd kimi qəbul etsinlər. Yəni, bundan tək Azərbaycan yox, o cümlədən digər dövlətlər də əziyyət çəkir. Maliyyə yardımından söhbət getmir, söhbət texniki dəstəkdən gedir. Tutaq ki, təlimdən keçmiş personal olsun və o personal bu məqsədlərə mümkün qədər qısa müddətdə nail olmağa bizə imkan yaratsın. Cənab Prezident, bütün iştirakçılar adından sizə dərin təşəkkürümüzü bildiririk və sizə minnətdarıq ki, belə bir əhatəli müzakirə aparıldı və ən sonuncu söz bizim ev sahibi olan səfir Hafiz Paşa vermək istəyirəm. Bəli, Cənab Prezident, bu olduqca faydalı müzakirə oldu, bütün iştirakçılar üçün faydalı oldu. Siz bizim qarşımızda yeni bir vəzifə qoyursunuz, biz növbəti dəfə görüşəcəyik, bəlkə də 5-6 aydan sonra bu görüş başlayacaq. Bu
bizimle apardığınız 3 saatlik müzakirəyə görə minnətdaram. Çox sağ olun, diqqətinizə görə.